Eluca Atalı, İran Hizbullah Zindanında. İran Hizbullah Zindanında romanı, İnqilabın travması, Üç Vəd, Üç Tələb, Qanlı Orkestr, Həyatı Tabutda Axtaranlar adlı 4 kitabdan ibarətdir. Roman tarixi, ictimai-siyasi baxımdan İran-İslam İnqilabının təsadüf yoxsa zərurət olması suallarını cavablandırır. İnqilab və insan anlayışlarını üz-üzə qoyan müəllif, İnqilabın antihumanist mahiyyət daşıdığını və insanı yediyini isbat edir. 1978-1998-ci illəri əhatə edən əsərdə hadisələr əsasən Paris, Qum və Urmiya şəhərlərində baş verir. Əsərdə azad düşüncəsinə görə şərlənib zindana atılmış yüzlərlə insanın taleyi ilə tanış oluruq. Ayətullah İmam Xomeyninin Bakı planı və Bakıdakı Azadlıq meydanında Leninlə qarşılaşması zamanı onların arasında Quzey Azərbaycana yiyələnmək uğrunda mübarizə gedir. Birinci kitab İnqilabın travması. O, heç vaxt təsəvvür etməzdi ki, indi qapı-qapı gəzib havayı payladığı kitabın qəhrəmanı ilə görüşməyə müəssər olacaq. Həm də həyatda yox, zindanda onunla bir otaqda yaşayacaq. Bir qabdan yemək yeyəcək. Bəzən bir yataqda uzanıb, kiçik pəncərədən ayı, ulduzları seyr edib, uşaqlıq fantaziyalarını danışacaq, öz paltarından çəkdiyi iplərlə onun şalından qopartdığı ipləri düyünləyib, ona məlum qız portretini ilmə-ilmə toxuyacaq. Lakin gələcəkləri ilə bağlı heç bir plan qurmayacaqdılar. Ən acılacaqlısı onda olacaqdı ki, onun özü üçün qazdığı qəbrə məhz kitabın müəllifi qoyulacaqdı. İndilik isə Fatma xoşbəxtliyi və ya bədbəxtliyi barədə heç nə düşünmürdü. Əslində bu ifadələrin varlığından belə xəbəri yox kimi davranırdı. 10 yaşlı qız uşağının beyni bu kəlmələri anlayacaq qədər formalaşmadığından həyatı bir rəngdə, yalnız yaşıl gördüyünü yaxşı bilirik. Bütün rastlaşmalar təsadüf olmur. Lakin təsadüfün yaratdığı dönüş nöqtəsi insan həyatında mühüm rol oynaya bilir. O, sırf təsadüf nəticəsində bir qızın taleyini öyrənəndə halına acıyıb, bədbəxt hadisədir qərarını çıxartdı və özü də bilmədən o izə düşdü. Hadisə belə cərəyan etdi. İran-İslam İnqilabının ikinci ilində, yaz günlərinin birində, məktəbdən çıxanda yolda özündən 5 yaş böyük qonşu qızı Qəmərlə rastlaşdı. Onun əlində məktəb çantasından savayı, palas parçadan tikilmiş zəmbil var idi. Fatma, orada nə var? Zəmbilə işarə etdi. Qəmər göz işarəsi ilə ona susmasını bildirib, yan yörələrindən keçən məktəbliləri göstərdi. Bir qədər getdikdən sonra, bugün şəhərə çıxıb biraz gəzəcəm. Mənimlə gəlmək istəyərsən, atamdan icazə almalıyam. Əgər gəlsən, zəmbildəkinin nə olduğunu biləcəksən. Nə bahasına olursa olsun, atasını razı salıb, zəmbilin içini öyrənmək marağı Fatmanı atasını dilə tutmağa vadar etdi. Günortadan sonra Qəmərlə görüşdükdə, yenə həmin palaz zəmbil onun əlində idi. Hə, deyəcəksən orada nə var? Qəmər yenə Fatmaya baxıb, gəl arxamca, onu izləməsindən ötürü göstəriş verdi. Ardından içində meyvə tərəvəz dolu əl arabasını küçə yuxarı dartan satıcıya yaxınlaşıb, hərəsindən bir dəstə əli ilə göy-göyərtini göstərdi. Zəmbilin üzərinə göyərtiləri basan qız, getdik, Fatmanı burdan uzaqlaşdırmaq üçün tələsdirdi.
Axı demədin orada nə var? Fatma eyni sualı müxtəlif formada dəfələrlə versə də, lakin cavab ala bilməməyi onu zəmbili gözdən qoymamağa sövq edirdi. Tələsmə, indi çatırıq. Əlindəki bağlamaya işarə edib, bu haqda yol rizdə danışmaq qadağandır. Hə, yəni dinə aid olan bir şey deyil. Afərin sənə, çox cəld analiz edirsən. Hər halda bu onun axtardığı cavab deyildi. Lakin yenə yeyin addımlarla yeriyən qəmərin arxasınca düşməkdən usanmadı. Urmiyanın saatlı məscidinin yaxınlığındakı evin taxtalı qapısına yan alanda qız qapını döyüb sahibini səsləmədən birbaşa içəri girdi. Fatmadakı təəccübə son qoymaq üçün xalam gildir, dedi. Ev sahibi qəməri yalnız görməyəndə gözü ilə Fatmaya işarə etdi. Arxayın olun, möhkəm uşaqdır. Qəmərin onu ağzı bütöv kimi təqdim etməsi Fatmanın xoşuna gəldi. Afərin, sən lap çəkistmişsən ki. Xala dediyi Səriyə adlı qadın zəmbildən göyərtiləri çıxarıb, bir kənara qoyaraq qəzetə bükülmüş bağlamanı əlinə aldı. Nə qədərdir? 10 nüsxə. Qadın bağlamanı açıb, oradakı kitablardan birini əlinə alanda, Fatma diqqətlə kitabın üz qabığındakı şəklə baxdı. Qara donlu gənc bir qız, avtomatla silahlanmış əskərlərin əlindən çıxmaq üçün çırpınır, o, büsbütün qanın içindədir. Hətta torpağa ayağının qanı tökülmüşdü. Cəmilə kitab qapaqlığının üzərində yalnız bu söz yazılmışdı. Bu kitabı kim yazıb? Cəmilə. Qadın kitabdan gözünü ayırmayaraq, onun üz qapağını Fatmanın gözü bərabərinə tutub göstərdi. Fatma kitabı diqqətlə süzüb, kitabın adı Cəmilədir, bəs bunu yazan kimdir? Marağını gizlətmədi. Yazan da Cəmilədir, Qəmər söhbətə qarışdı. Sən dur, icazə ver, mən uşağı başa salım. Səriyə müəllimə kitabı sinəsinə basıb izahat verməyə başladı. 40-cı illərdə Fransa Əlcəzairi işğal edəndə, Fransız əskərləri insanları öldürür. Qadınlara təcavüz edirdilər. O qadınlardan biri 17 yaşında Cəmilə adında bir qız olur. Baxmayaraq ki, ona çoxlu sayda fransız əskəri təcavüz edir, amma o digərləri kimi abrına qısılıb susmur. Başına gətirilmiş bədbəxt hadisəni kitablaşdırır. Bununla da fəlakətdən yüksəyə qalxa bilir. Oxuyan hər kəs zəifin haqqının tapdandığının, güclünün hegemonluğunun faktlarla şahidi olur. Buna görə də gərək kitabı bütün qadınlar oxusun. Fatmanın yaşı və həyatdakı təcrübəsizliyi imkan vermədi Səriyə müəllimənin dediklərinin hamısını anlasın. Amma kör-körana də olsa, içində Cəmiləyə qarşı acıma hissi yarandı. Anladın? Qəmərin sualına nə cavab verəcəyini bilmədi. Axı, hər şeyi dəqiqliyi ilə dərk etməmişdi. Cəmilə bədbəxtliyinə qapılıb qalmayıb, başına gələn faciəni üzərindən aşa bilib. Qəmər özünə məxsus tərzdə əllərini silkələyə-silkələyə Fatmaya başa salmağa çalışırdı. Başına gələn bədbəxtliyi öz gücsüzlüyü saymır, bunu yalnız savaşda güclərin qeyri-bərabərliyi kimi izah edir. Səriyə müəllimə kitab dolabından İman Xomeyninin Nəfsin İslahı kitabını çıxarıb, onun arasından götürdüyü siyahını qəmərə uzatdı. Al, bu adamlara çatdıracaqsan. Elə et, kimsə şübhələnib izinə düşməsin. Arxayın olun, xanım Səriyə. Xanım, əgər xalasıdırsa, niyə xanım deyir? Fatma növbə ilə onların hər ikisini süzdü və inanmadı ki, qadın onun həqiqi xalasıdır. Nədən bu vaxta qədər qız ona bircə dəfə də olsun deməmişdi
müəllimə xalası var. Həmin gün o bəzi evlərə gedib qəzetə bükülmüş kitabı paylayan qəməri müşahidə etdi. Bunu qeyri-adi bir şövqlə edirdi, yorulmurdu. Hətta o anda ondan soruşsaydılar, nə edirsən, o çəkinmədən zorakılığa, zorbalığa qarşı qadınları silahlandırıram, deyərdi. Həmin gündən etibarən o özünü böyümüş hesab etdi. Vilayət-i Fəqih meydanından burulanda qızı sanki ildırım vurdu. Gözü atasına sataşmışdı. Amma yaxşı sovuşdu. Atası onu görməmişdi. Səhər dərsdən çıxanda məktəbin dəhlizində durub qəmərin dərsinin bitməsini gözlədi. Dərs bitmək bilmirdi. Yalnızlığını öldürməyə gözlənilmədən iş tapdı. Məktəb divarlarına yapışdırılmış şüar və deyimləri bir-bə-bir oxumağa başladı. Hərəkətliliyinə görə diqqətini çəkən İmam Xomeyni, Nuhun səsi, İbrahimin əbası, Musanın əsası, İsanın səmimiyyəti Məhəmmədin kitabı ilə gəlir. O, laləlikləri keçəcək və insan azadlığını car çəkəcək yazısı idi. İran İslam İnqilabı ərəfəsində milliyyətcə fars olan tanınmış jurnalist Hacı Əsgər Seyid Cavadinin John 5 adlı qəzetdə İmam Xomeyniyə həsr etdiyi məqalədən sitat olduğu şüarın sol küncündə balaca hərflərlə qeyd edilmişdi. Fatma yazılanları film kimi təsəvvüründə canlandıranda romantik alınırdı. Bircə Nuhun səsini bu qısa metrajlı filmdə yerləşdirmək müşkül idi. Qəmər sinifdən çıxanda o xəyal filmini şüarın önündə buraxıb qızın üstünə atıldı. Bu gün kitab paylayacağıq, cavabında belə bir əmr aldı. Sus, ictimai yerdə bu haqda danışmaq olmaz. Niyə? Qız, sus, heç nədən güdaza gedərik. Bir də heç vaxt məni burada gözləmə. Qəmər güclə eşidiləcək bir tərzdə onun qulağına pıçıldadı. Gəl dalımca. Cəmilənin kitab yazıb, ona olan təcavüzü hər kəsə bəyan etməsi, bədbəxtliyin onu qolqırc etməməsi, Fatmanın necə ofsunlamışdısa, bütün gecəni o qəhrəman qızla özü arasında xəyali səhnələr yaradıb, beynində bir qəhrəman modeli quraşdırdı. Qadınlarımızın mübarizə etməsi üçün Cəmilə nümunəsi var. Dünya tarixi təkrarı sevir. Amma təkrarı açmasan, artmazsan, Səriyyə müəllimə əlindəki kitabın tinini öz başına astaca vurub, qızlarımızın beyni silahlanmalıdır, qətiyyətlə qərar verdi. O növbəti siyahını İmam Xomeyninin 40 hədis kitabının içindən çıxartdı. Dolabın açıq qalması Fatmaya imkan verdi ki, oğruncasına onun içinə göz atsın. İmamın kitabının arxasında Azərbaycan Milli Hökumətinin banisi Seyid Cəfər Pişəvərinin türkcə zindan xatirələri və fars dilində Nadirə romanı dururdu. Fatma çox sonralar öyrənəcəkdi ki, hökumət rəhbəri 10 il yatdığı pəhləvi rejiminin Qəsri Qacar zindanında bu kitabı yazmışdır. Məhz sonralar ana dili dərnəyinə üzv olduğunda, Güney Azərbaycan ədəbiyyatında ilk dəfə qadını roman qəhrəmanı edən Pişəvərinin olduğunu eşitdikdə kitabı oxumaq həvəsinə düşəcəkdi. Qəmər siyahını cəld alıb qapıdan çıxanda, bu dəfə Fatmaya gəl deməyə ehtiyac olmadı. Çünki indi Qəmər onun kompasına çevrilmişdi. O hansı istiqamətə işarə etsəydi, orada üst tuturdu. Göyərti alacağıq, əl arabası ilə küçəni üzü yuxarı dırmaşmağa çalışan oğlanı görəndə Fatma işarə etdi. Yox, bu dəfə çörək alacağıq.
Qəmər yemək dükanına dönəndə Fatma onun ardınca düşüb dükana girdi. İsti çörəklərdən bir-iki dənə alıb torbadakı kitabların üzərinə qoydular. Durma, gəl! Çörəklərin pulunu ödəyən qız sürətlə özünü qapıdan çölə atdı. Ondakı həyəcanı anlamayan Fatma qızı diqqətlə süzdü. Tfu, lənət sənə kör şeytan! Nə olub? Bu kişi bir gün qarpızın içindən çıxsa, mən çaşmaram. Qəmərin cavabı Fatmanı güldürdü. Lakin gerçəkdən qız qəzəblənmişdi. Kişi tək gözü ilə adamı diri-diri yeyir. Qəmər dükana doğru gələn qonşuları Hatəm Mollanın qarasınca deyinə-deyinə bütün kitabları ev-beyev paylayıb qurtaranda Bugünlük işimiz bitdi. Ayrılanda sabah məni evdə gözlə, gəlib səni götürəcəm dedi. Qəmər sabahki gün üçün plan cızanda Fatma gələcək günün sevincini artıq yaşamağa başlamışdı. Evə dönəndə qardaşı Cavad eyvanda oturub kitabı oxuyur, əlindəki qələmlə başını qaşıyırdı. O, həmişə oxuduğunu düşünəndə özündən bir ixtiyar bu hərəkətin əsirinə çevrilirdi. Fatma özünü onun üstünə atıb, Qəmərdən xoşun gəlir. Sənin dostun? Hə, səninlə bağlı nə varsa, mən hamısını sevirəm. Fatma xımır-xımır gülüb, qaş göz oynatdı. A, nə var? Boynunu aldın? Sözlə adam oxşuyursan, şeytan. Fatma qardaşının qulağına pıçıldayıb, sözünü qutaranda hər ikisi bəkdən güldülər. Özünə demə, yoxsa utanar, daha bizə gəlməz. Aralarındakı sirri gizlətməyi tapşırdı. Fatma sanki qapı kilitləyirmiş kimi ağzının üzərindən əlini açar tək vurub, ardından o açarı uzağa tulladı. Afərin şeytan, qardaşı, Adəti üzrə onu əzizlədi. Qara balıqla ilk görüş Fatma ətəkliyinin belini aralayıb, qara balığı ehmalca ora keçirtdi. Əmin idi ki, yeriyəndə balıq sürüşüb düşməyəcək. Çünki ətəkliyinin beli qalın rezindən olduğundan bədəninə kip yapışmışdı. Bir neçə addım atıb, əli ilə paltar üstündən yoxladı. Narahatlığa əsas yox idi. Əslində bu Səməd Behrənginin balaca qara balıq nağılı idi. Lakin uşaqlar nə kitabın müəllifinin, nə də nağılın uzun adını dilə gətirmədən onu balıq və ya qara balıq kimi qısa adla adlandırırdılar. Nağılı oxumaq üçün kitabı axtararkən yalnız kağızda Karandaşla onun eskizini cızardılar. Balıq üzərindəki pulcuqların yerində sual işarəsi olardı. Kimin masasına şəkilli əlifba ilə ifadə olunmuş kürəyində suallar gəzdirən balıq şəkli ötürülərdisə, izahı balaca qara balığın nağılını haradan əldə edə bilərəm kimi anlaşılırdı. Fatma, Dünən rəsim dərsində tez tələsik şəkilli əlifba ilə sorğu hazırlayıb, onu İskəndərə ötürdü. O isə vərəqin o biri üzünə balıq çəkib geri yolladı. Qızın gözü şəkli görən kimi pırıl-pırıl parıldamağa başladı. Normal balıqlarda olan üzgəclər bu şəkildəki balıqda yox idi. Əvəzində adamlardakı tək, İki ayaq təsvir edilmişdi. Şəkilli əlifbanın dili ilə oxunduqda, ayaqlar kitabın sənə gəlib çatacağı anlamını verirdi. Fatmanın özündən bir xəbər gülməsi, yan yoldaşının boylanıb onun əlindəki vərəqə baxmağa sövq etdi. Şəkli görən tək təəccübünü gizlətməyən solmaz, su pərisidir, şəklə təyinini verdi. Lakin Fatma etiraz etdi. Balıqdır. Ayaqlı balıq harda var?
Fatma yalnız indi şəklə diqqətlə baxıb, gerçəkdən də rəsimdəki ayaqların canlılar aləmindən sırf insana məxsus olduğunun fərqinə vardı. O şəkil səhvdir. Fatma səhvin nədə olduğunu axtarmaq istəmirdi. Çünki sinifdə qara balıq haqda açıq söhbət etmək dövrün tələbinə görə qadağan idi. Lakin Solmaz öz iradını davam etdirirdi. Su pərisində ayaq olmur. Onların uzun saçları olur. Quyruqlarına dolaşır. Şəklə bir də baxmaq istəyəndə Fatmanın onu şəkil dəftərinin arasında gizlətdiyini gördü. Onun başını da səhv çəkmisən. Fatma susurdu. Solmazın da izahlarını kəsməsini istəyirdi. Amma o, getdikcə qızışır, öz inadında doğru olduğunu sübut etməyə cəhd göstərirdi. Onların başı balıq başı olmur, adam olur. Fatma yalnız bunu sordu. Harada görmüsən? Andersenin balaca su pərisi nağılından bilirəm. Fatma ilə İskəndərin gizli yazışmasını gözdən qaçırmayan rəsim müəllimi qızın başının üstünü kəstirib əlini qabağa uzatdı. İnkar edəsi yeri yox idi. Şəkli onun açıq əlinə qoydu. Amma balığın hardan gələcəyi artıq ona bəlli idi. 62-ci ildən başlanan Məhəmməd Rıza Şah Pəhləvinin Ağ İnqilabı İranın mədəni həyatına da sıçradı. Uşaq və gənclər kitabxanası yaratmaq arzusunda olan Şahbanu bu kitabxanaları dolduracaq qədərincə ədəbiyyat olmadığını gördükdə ölkə yazarlarını səfərbər etdi. Nəşriyyat komitəsinə göndərilən minlərlə yazının arasından təkcə yaxşı olanını yox, həm də monarx hakimiyyətinin mənafiyinə toxunmayan əsərlər çapa təqdim edilirdi. Komitə tərəfindən qalmaqala səbəb olan imzalardan biri də uşaq yazıçısı Güney Azərbaycanlı yazar Səməd Behrəngi idi. Müsabiqəyə Balaca Qara Balıq nağılı ilə qoşulan yazarın əsərinin qəhrəmanı isə Xırdaca Qara Balıq idi. O, durmadan axına qarşı yap-yalnız üzür, yorulmurdu. Cəmiyyəti oyadacağından tərəddüd edən komitə üzvləri əsərin çapına icazə vermirlər. Lakin səs verməyə qoyulduqda müəllifin ideyası qalib gəlir. Yəqin yenə qədərincə hesablaya bilməyiblər ki, inatkar, iradəli, əzmi ilə ətrafdakı yaşıdlarını heyrətə gətirən kiçik balıq gerçək mədəni inqilab yaratmaq əzmində olacaq və İran sərhədlərini yel kimi ötüb dünya dillərində oxunacaq. Səhəri gün dərsə gələrkən İskəndər kürəyinə aşırdığı çantasını yerə endirib Fatmanın yanına qoydu. Yoldaşları eşitməsin deyə asta səslə Bu gün qonağım ola bilərsən, sənə fəsəli gətirmişəm. Kiçik bir torbanı onun çantasına qoyanda, əvvəlcə Fatma da gerçəkdən onun yalnız yemək olduğunu qəbul etdi. Amma açarkən, doyumluq olmayan fəsəlinin yanında hər an üzüb uzaqlara getməyə sonsuz imkanlara malik balaca qara balıq vardı. İskəndər kitabı Urmiyədə şəxsi kitabxanasını ictimai kitabxanaya çevirmiş solçu Bəhram Əfşardan borc almışdı. Nağılı bir gecəyə oxuyan oğlan səhər kitabı qaytarmaq üçün kitabxanaya gələndə gördüklərinə inana bilmədi. Kitabxananın qapı pəncərəsi sınıq sökük, kitablar isə küçədə qalaqlanıb odlanmışdı. Uşaq bir xeyli dəri ciddi kitabların ətrafa yayılan tüstüsünə tamaşa edib, durduğu yerdəcə mıxlanıb qaldı. Adamların pıça-pıçından anladı ki, hadisə süb tezdən baş verib. Kitabxanaçı isə dünən axşam edam olunub. İskəndər İmam Xomeyninin namazın mənəvi məqamlarından bəhs edən
Ada bu Səlat kitabının arasında gizlətdiyi Səməd Behrənginin Balaca Qara Balığın nağılı kitabı ilə birgə evə dönüb, solçu təfəkkürün məhsulu ilə Mömin Ağanın kitablarını bir-birindən ayırıb, solçunun kitabını yükün arasında gizlədərkən, Mömininkini yazı masasının üzərinə qoydu. O, kitabxana qapısından çıxarkən, arxasınca, Qara balıq haqda düşüncələrini mənə deməyi unutma, cavan oğlan deyən Bəhram Əfşarın gümrah səsini indi xatırlamaq onun üçün əzaba çevrildi. Fatma səbirsizliklə birinci tənəffüzün zənginin çalınmasını gözlədi və sinifdən yeyin addımlarla özünü həyətə atdı. Məktəb bağının ətəyinə yetişib ağac kölgəsində əyləşdi. Cəld çantasından Quranı götürdü. Ardından belindəki balığı çıxarıb Quranın arasına qoydu. Lap başlanğıcı oxuyurdu. İlk cümlələrində idi. Balaca qara balığın anasına deyəcəyi istəyini anası yuxudan oyanana qədər səbri çatmayıb onu oyatdığı sətri adladı. Körpəcə balıq kəlmələr tapmaqda aciz idi. Ona görə ki anasına Anlatsın, bu dəryaça dünya əbədi deyil, onun sonu var, o sonunu görmək istəyir. Elə o an ana balıq dərk etdi ki, balası taliyi ilə oynayır. İçində yaşadığı dəryanın hansı çaya axıb töküldüyünü, o çayın harda bitdiyini öyrənmək istəyi ilə. Hansı kəlmə ilə balasını bu qara-qura fikirlərdən çəkindirə bilərdi? Onun Uzağa üzməsinin qabağına bənd ata bilərdi. Ana düşünür. Fatma, ana-bala mübahisəsinin nəticəsini tez öyrənmək həvəsi ilə sətirləri gözü ilə yeyirdi. Bu dəm kitabın üzərinə düşən qara kölgə onu başını yuxarı qaldırmağa məcbur etdi. O dik ayağa qalxıb cəld kitabı əli ilə arxasında gizlətdi. Başı üzərində uzun kölgə yaradan adam onun sinif müəllimi Əlirza Şükrü Əfşar idi. Qız bağışlanmaz günah işlətmiş adam kimi başını aşağı salıb sustu. Müəllimi isə onun başına sığal çəkib alnından öpdü. Sən bilirsən, bu kitab qadağandır. Bilirəm, ağa. Hanı, göstər. Hə, ağa. O, qorxa-qorxa arxasındakı kitabı müəlliminin qarşısına tutdu. Dini kitabı görən müəllim gülümsüyüb, çox tədbirlisən. Düşünmürsən, sənin qədər bilmiş olsunlar. Əlirza müəllimin həyətdə gəzişən növbətçi müəllimləri nəzərdə tutduğu qıza aydın idi. O, astaca çiyinlərini oynatdı. Davam et, uzaqdan görünən məktəb müdürünə işarə ilə, Çalış, duyuq düşməsin. Pıçıltı ilə Fatmaya nəsihət verdi. Oldu, ağa. O, səhər məktəbə gələndə hər kəsi məyus görüb, susqunluğun səbəbini kimdən sorurdusa cavab vermirdilər. Bütün məktəb lal sükuta qərq olmuşdu. Sanki qurbağa gölünə daş atmışdılar. O, yürüb məktəb müdürünün qapısına çatdı. Qapını döymədən özünü içəri atdı. Müdür ayağa qalxıb qızı sakitcə süzdü. Lakin onun sual dolu baxışlarına heç bir reaksiya vermədi. O çantasını yerlə sürüyə-sürüyə, asta addımlarla sinif otağına doğru getdi. Uşaqlar yerlərində nizamla oturmuşdular. Təkcə sinif müəllimləri Əlirza Şükrü Əfşardan savayı. Onun stolu boş qalmışdı. Az keçməmiş məktəb müdürü içəri girib, məktəb haqda yuxarıdan gəlmiş yeni nizamnamə ilə onları tanış etdi. Dövlətimizin yeni qərarına görə sabahdan bütün qızlar məktəbə başıbağlı gəlməlidirlər. Müdür ağa, sorğu sormaq üçün əlini qaldıran oğlan şagird idi. Qanun oğlan uşaqlarına şamil edilmir. Məktəb müdürü qətiyyətlə bildirdikdə ortaya yeni bir sual çıxdı. Nədən? Birincisi, yeni qərara əsasən oğlan və qızların məktəbləri ayrı olacaq. İkincisi,
Oğlan uşaqlarının saçlarının görünməsində heç bir günah yoxdur. Müdür ağa, yerdən şagirdlərdən kimsə səsləndikdə, dövlətin qanunu məktəblilərlə müzakirə olunmur. Müdür, sinfi süzdü, hər kəs ağzına su alıb sustu. Bugünlük bu qədər yetər, başa düşdünüz? Bəli, müdür ağa, uşaqlar bir ağızdan çığırdılar. Hə, bir də məktəb müdürü yanında durmuş qara çarşaplı, uzun qara mantolu qadını əli ilə göstərib, sizi yeni sinif müəlliminizlə baş-başa buraxıram. Müdür sinifdən çıxan kimi Fatma çantasını qapdı. Evlərinə doğru üz tutub qaçdığı an, yolda hər kəs ayaq saxlayıb, küçə boyu yüyürən bu qızcığaza tamaşa edir, ən çox da Urmiya məscid məhəlləsinin adamları qızı tanıdıqlarından qaçış səbəbini öyrənmək istəyi ilə arxadan onu səsləyirdilər. Evə girəndə atası Allah Kərim namaz qılırdı. O özünü saxlaya bilməyib, birbaşa atasını qucaqlayıb hönkürdü. Ata! Allahu Əkbər! Ata! İbadətini pozmaq istəməyən Allah Kərim kişi bir ağızda Allahu Əkbər deməklə qızının ona mane olmaması üçün zaman istədi. O, çantasını evin ortasına tullayıb, atasının başını möhürdən qaldırmasını səbirsizliklə gözlədi. Kişi ibadətini bitirib, qızına heç nə demədən gözlərini susuz, boş akvariuma zillədi. Ata, dillənsənə! Dəryaya can atırdı, uzağa üzəcəkdi, qəfil tora düşdü. O, xalça üzərindəki canamazını bükə-bükə izahatını davam etdirdi. Mənzilinə yetmədi. Bu dünyada yeyilməyib, öz əcəli ilə ölən kiçik balıqlar azdır. Hər kəs onların izindədir. Ya yeyərlər, ya da öz mənfəətləri üçün istifadə edərlər. Ata! Kimsə onlara imkan verməz öz istədikləri kimi həyatlarını yaşayalar. Ata! Onları idarə edərlər. Fatma, iki əlli atasını tutub silkələyəndə, qızım, həyat dediyimiz bu. Qızın əli boşaldı. Atasının qollarını buraxıb, asta addımlarla gedib, pəncərə önündəki akvariumun qarşısında diz çökdü. Nə zaman olub bu? Bu səhər, xoruzun ilk banında. Sübh azanı oxunandan dərhal sonra edam ediblər. Demək, səhər yuxudaykən tutublar. Yox, axşam məktəbdən qaydanda tutublar, yoldan. Evindən yox, amma edamı səhər icra ediblər. Əlirzə Şükrü Əfşar ağa yaxşı adam idi. Nədən ona qıydılar ki? Böyük dəryadakı akulalar, xırda balıqları udmasalar, özləri məhv olarlar. Ac qalmamaq üçün yeyirlər. Yox, qızım, yox, dəryada rahat üzmək üçün. Ata, axı dərya böyükdür. Qara balıqlarsa bap balaca. Fatma çeçələ barmağını havaya qaldırıb, diqqətlə onu süzdü. Onlar akula kimi nəhəngə necə mane olurlar? Qızım, qara balıqların sayı çoxalanda, kütləviləşəndə, akulalarda paxıllıq hissi yaranır. Bilirsən niyə? Niyə? Akulaların sayı az olur. Qara balıqlardasa, doğub törəmə qabiliyyəti güclüdür. Fatma iştahasının olmamasını bəhanə gətirib, günorta yeməyini yeməkdən imtina etdi. Kaş bununla can qurtarmaq asan olaydı. Sorğu-sual başlandı. Niyə? Nədən? Bəlkə ürəyin başqa şey istəyir. Götür ye və s. Birazdan yiyərəm deməklə qayğıkeş valideynlərindən zorla da olsa yaxasını qurtara bildi. Gözü həyat qapısında qalmışdı. Lakin qəmərdən xəbər yox idi. Bədələşdiyi vaxtdan bir saat keçməyinə baxmayaraq, o hələ də gəlməmişdi. Daha bir saat keçəndə sözünü tutmayan
Bütün adamlar kimi Fatma haqlı olaraq onu etinasızlıqda qınadı və ürəyi dözməyən qız durub Qəmərgilə getdi. Gözünə ilk dəyən həyətdə qazan sürtən ata nənəsi oldu. Qəməri istəyirəm. Evdə yoxdur. Qarı həmişəkindən fərqli olaraq Fatmanı mənalı-mənalı süzüb, qızın harda olması barədə izahat verməyəndə o özü soruşmalı oldu. Hardadır? Bilmirəm. Nə vaxt gələcək? Bilmirəm. Həyət qapısından çıxarkən Fatmanın qulaqları qarının dodaq ucu kiminsə qarasınca qarğış etdiyini eşitdi. Allah bayisin evini yıxsın. Yıxdılar balamın evini. Qızı arxadan səsləyib, Abala, sən də yığış yol rizdən. Dədə nənəni yazıq eləmə. Fatma matdım-matdım qarıya baxıb, nə deyəcəyini bilmədi. Eşidirsən, nə dedim? Başınıza oyun açmayın. Tək mi getsin Səriyə müəlliməgilə? Çox götür qoydan sonra Qəmərin harda olduğunu yalnız ondan öyrənə biləcəyini güman edib, izlənilmək qorxusunu alt üst edən marağı ilə müəllimə gilə üst tutdu. Tək gəldin, özünü heç nədən xəbərsiz kimi aparan Səriyə müəllimənin sualı Fatmaya imkan vermədi, Qəmər haqda nəsə öyrənsin. Onun yerini Fatma sınayıcı nəzərlərlə müəlliməni süzərkən, Hara gedəcəyini sənə deməmişdimi? Səriyə müəllimə ona sual etdi. Yox, dünən ayrılanda bugün görüşəcəyimizi vədələşmişdik. İnanmırdım məni aldatsın. Yerini öyrənəndə sənə deyərəm. İndi düppədüz evinizə get və bir də Qəməri kimsədən soruşma, heç yerə getmə. Razılıq əlaməti olaraq Fatma başı ilə təsdiqlədi. Nə vaxt lazım olsa sənə xəbər edəcəm. O, anladı ki, bundan sonra istədiyi vaxt müəlliməni də görə bilməyəcək. Atası bir həftəlik Səlmasa, böyük bacısını ziyarətə getdiyindən, anası sübh tezdən durub, səhərlik çörəyini almaqdan ötürü sübh azanı səslənəndə şəhər mərkəzindəki çörəkxanaya yollandı. Qəmər yaxşı bilirdi ki, anası ən azından 2 saat sonra gələcək. Çünki atası ilə bir neçə dəfə çörək almağa gedərkən, oradakı uzun növbəyə göz şahidi olmuşdu. Anası evdən çıxarkən özünü yuxuluğa vurmuş, Fatma dik ayağa qalxıb, anasının ardınca küçə qapısına çıxdı. Bu vaxta qədər rastlaşmadığı qəribə bir mənzərənin şahidi oldu. Evlərinin qarşısındakı kiçik yoldan adamlar tələsə-tələsə harasa gedir və biraz uzaqdan görünən böyük yolla yüyürək qaçan adamlarla birləşib, üzü yuxarı, harasa tez çatmağa can atırdılar. Marağı üstün gələn uşaq adamların arxasınca yol alıb, Millət Parkının meydanına, türkcə meydan belə adlandırılırdı, amma dövlət sənədlərində farsca Tohid meydanı yazılırdı. Urmiya sakinləri türk olduğundan burada farsça danışana rast gəlmək olmurdu. Elə ona görə də hər kəs meydanı öz əvvəlki adı ilə səsləndirirdi. Doğru getdi. Çox çaşmışdı. Sabah-sabah nə olmuşdu ki, hətta çalışmayan evdar qadınlar, təqaüdçü insanlar belə, bəziləri hətta əl ağacının köməkliyi ilə şəhər meydanına tez çatmaqdan ötürü dinməz danışmaz ancaq yeyin addımlarla ora sarı üst tuturdular. Bu vaxta qədər görünməmiş sayda adam meydana toplaşmışdı. Əvvəl Fatma zənn etdi ki, burada nə isə bir əyləncə və ya buna bənzər hər hansı bir hadisə, misal üçün nümayiş baş verəcək. Bir qədər keçdikdən sonra qurulan səhnədən tam əmin oldu ki, sirk tamaşasıdır. Yük qaldırılan ağır danqrat maşınını meydanın tam ortasına sürdülər. Əlbəttə, bu o qədər də asan başa gəlmədi. Əli silahlı və qırmançlı, qara geyimli bəsicilər adamları yarıb, ağır texnikanın ortaya gəlməsindən ötürü yol açdılar. Maşın
dəmir xortumunu cırıldada-cırıldada qabağa uzadıb, elə qulaq pərdəsini cırmaqlaya-cırmaqlaya onu yuxarı qaldırdı. Texnikanın bu ağır davranışında qeyri-adi bir şey olmasa da, amma onun ictimai yerdə görünməsi adi deyildi. Fatma gəldiyinə peşman deyildi. Nəyi pisdir ki, bir tümən belə ödəmədən havayı gülüb əylənəcəkdi. Çox keçmədi, qurulmuş səhnədə bir aktyoru boynuna asılan kəndirlə yuxarı qaldırdılar. Qız düşünürdü. Bugünkü oyunun əsas aktyoru məhz bu adamdır ki, sirkin ən ağır nömrəsini göstərir. Çünki o, heç bir çığır, bağır salmadan yavaş-yavaş yuxarıya qaldırılırdı. Yəni, yüksəyə qaldırılmasına etiraz etmirdi. Fatma onu aktyordan çox qəhrəman sayırdı. Çünki qız özü yüksəkdən qorxar, yüksəyə qalxanlara həsədlə, aşağıdan yuxarıya boynu ağrıyana qədər tamaşa edərdi. Yuxarı qaldırıldıqca adam yerində silkələnirdi. Birdən-birə gözlənilmədən adam yanındakıların üzərinə işədi. Qız yenə bunu tamaşanın bir hissəsi, əlbəttə, cəmaatı güldürməkdən ötürü önəmli bir məqam hesab etdi. Yuxarı qalxan adamın danışacağını gözləyirdi, amma nədənsə ondan səs çıxmırdı. Bu zaman kimsənin diktor mətni oxuyacağını və ya hər hansı bir izahat verəcəyini güman etdi. Lakin gözlədiklərinin heç biri reallaşmırdı. O zaman qız tab gətirməyib yanındakı kişidən sual etdi. Əmi, bu adamı niyə yuxarı qaldırırlar? Bu küçə teatrının adı nədir? Qızın bu sualı ağılsız deyildi. Çünki uşaq bu vaxta qədər dəfələrlə xalq teatrı deyilən küçə nümayişlərinin şahidi olmuşdu. Əsasən, bahar bayramında köz-kösə oyunu, kilim arası, kəndirbazın nazik kəndir üzərində məharətlə gəzməsi və məhərrəmlik ayındakı şəbih teatrlarını da bura qatsaq, artıq küçə tamaşaları ilə bağlı qədərincə təcrübəsi vardı. Soru sorduğu adam qızcığazın üzünə baxıb ah çəkdi. Lakin heç nə deməyəndə o, adamı dilə gətirməkdən ötürü başqa bir tərzdə sualını verdi. Yoxsa adam ucadan atlanaraq tamaşaçıların alqışını qazanmaq istəyir? Qızım, o bir adamdır ki, qoca sanki kiminsə eşidəcəyindən ehtiyatlanırmış kimi səsini içinə salıb pıçıldadı. İmamın üzünə ağ olub. İndi isə onu dara çəkib öldürürlər. Adamın başı sinəsinə inəndə, meydana yığılmışlar hamısı bir ağızdan Allahu Əkbər uca səslə bağırdılar. Eyni ilə adamın boynuna ipi keçirib, yerdən ayaqlarını üzdürəndə də eyni ilə beləcə Allahı çağırmışdılar. Milli parkdan Allahu Əkbər sədasının yaratdığı uğultu ət ürpədirdi. Fatma iki əlli qulaqlarını tutub, arxasına baxmadan evə qaçdı. İstəmirdi anası onun izinsiz evdən çıxmasından xəbər tutsun. Axı, bu vaxta qədər növündən asılı olmayaraq, heç bir küçə tamaşasına o tək başına getməmişdi. Həmişə kimsə onu izləmişdi. Bu müthiş hadisədən sonra hər gün gün çıxmadan süb azanı səslənəndə, hər dəfə qaranlıq düşəndə, hər dəfə evdə tək qalanda gördüyü o acınacaqlı tamaşa bir kabus kimi onu izləyirdi. Ən əsası, o gündən sonra Fatma 4 il hər gün məktəbə getdiyi Milli Parkdan bir daha keçməmək üçün yolunun səmtini dəyişdi. Allah Kərimin Səlmastan dönməsini qızı qədər intizarla gözləyən yox idi. O evə çatar çatmaz qız atasına əvvəlcə bir ağız araması etdi. Ata, səndən bir ricam var.
Buyur, ağıllı qızım. Əgər dediyimi etməsən, səndən daha heç vaxt heç nə istəməyəcəm. Vay vay, bu balaca xanım istəyini dilə gətirməmiş, şərtini kəsir. Ata, mən balıq istəyirəm. İndicə bazara gedib alaram. Balıq nə mənədir ki, ondan ötürü canını sıxasam? Oradan yox. Bazarda həmişə təzə tutulmuş olur. İstəsən diri-diri alarıq. Gətirib evdə təmizləyib pişirərik. Yox, ata, yox. Necə yəni yox? Mən bilirəm, təzə çay balığını bazarda kim satır? Ata, mən balığı yemək üçün istəmirəm. Bəs başqa cür balıq nəyə yarayır? Elə balıq almaq istəyirəm ki, o daim yaşasın, istədiyi qədər üzsün, dəryanın dərininə getsin, okeanın üzünə çıxsın. O böyük balıqların qarnında itəcəyindən, yırtıcıya yem olacağından qorxub, üzməkdən özünü məhrum etməsin. O üzsün. Fatma sağ əlini balıq kimi hava boşluğunda üzdürməyə başladı. Yerindən durub otaqda gəzə-gəzə əlinin hərəkətini saxlamadı. Elə bu an bayır qapısı döyüldü. O qapıya doğru yürüdü. Ata, mən açaram. Dur! Atası arxadan onu səslədi. Get başına örpək at. Atası qapını açanda qonşu Molla Hətəm qapı kandarında göründü. Ah, bu ki köpək balığıdır. Yaxşı ki, Molla Hatəmin qulağı ağır eşidirdi. Amma qızın Molla üçün təyinini eşidən atası susmasından ötürü ona göz ağartdı. Tək göz Molla arxadan Fatmanın açıq ayaqlarına baxa-baxa, nam xuda göz dəyməsin, qızın day ərri olub. Ağa, qızım 10 yaşını bu günlərdə tamamladı. Bəh, bəh, lap peyğəmbəridir. Qara buğdayı, saçı uzun, topuğu dolu. Qızını molla gözündən yayındırmaqdan ötürü Allah kərim özünə əl qatdı. Elə bil dünən doğulub, mən həmişə onu belə körpə görürəm. Ay Allah kərim, sən bilmirsən, qızlar yetkinliyə çox tez çatırlar. Əlini yerdən 70-90 santimetr yuxarı qaldırıb, indiki qızlar 7-8 yaşından yetişirlər. Nağıldan reallığa. Fatma böyük akvariumda cəld sivişərək üzən balıqların hərəkətini müşahidə edib, bundan bir dənə istəyirəm, barmağını şüşəyə dirəyib, bir an suyun üzərində durub, ətrafı sakitcə süzən balığı göstərdi. Balıq sanki bu dar məkanda yaşamaqdan doyub, böyük dəryaya atılmaqdan ötürü, buradan çıxarılması üçün Fatmadan imdad diləyirdi. Bir dənə olmaz, mağazanın yeganə sahibi Rıza Səbri ağa qızın istəyinə gülümsəyərək etiraz etdi. Niyə olmaz ki? Alanda cüt alınmalıdır, erkək və dişi. Bunlar tərk darıxırlar. Nədən qara balıq? Allah kərim mənalı nəzərlərlə qızını süzdü. Qara balıq güclü olur. Bəlkə qırmızılardan da seçəsən, rəngbərəng daha yaxşı görünər. Akşi, sən solçu olmamısan. Baba, bu nə sözdür? Allah kərim qəti etiraz edib, mən özümü tanıyandan namaz qılıb ibadət etmişəm. Satıcı alıcısına sınayıcı nəzərlərlə göz atıb güləndə, Allah kərim kişi ətrafı oğrun süzüb səsini çıxarmadı. Zoomağazanın müdiri əlindəki balaca doncanı Fatmanın göstərdiyi balığı akvariumdan tutmaqdan ötürü gəzdirə-gəzdirə tez-tez yerini dəyişirdi. Qorxma, burada ancaq özümüzük. Balıqlara işarə ilə bu binəvalar da binədən lal yaranıblar. Qırmızı kommunistlərin rəngidir. Satıcı ciddiyyətlə dilləndi. Yəni bu kommunistlər suya da girirlər.
Yox, baba, şuxluq edirəm, keyfimiz açılsın. Komünistlər üssəydilər, daha bu mollaların əlində niyə əsir olub, zindana düşürdülər. Amma molla tayfası nəinki suya, belə getsə göyə də çıxacaq. O, səsini içinə salıb, Allah Kərimin qulağına pıçıldayırmış kimi, Ağa, xəbərin oldu, keçən həftə Əlirza Şükrü Əfşarı və Bəhram Əfşarı edam etdilər. Qəfildən gözü vitrinə sataşan satıcı, öhö, əlindəki doncanı sudan çıxarıb, qolu ilə ağzını tutaraq Allah Kərim kişiyə vitrini işarə etdi. Fatma mollanı görəndə üşəndi, akvariumun arxasına keçib əyildi və gizlin-gizlin mollanın hərəkətlərini izləməyə başladı. Molla başını və iki əlini vitrin şüşəsinə diriyib içəri diqqətlə baxdı. Az keçmədi o, asta addımlarla ya Allah deyib mağazanın kandarından özünü içəri atdı. Ağa, cəmaatın qarnını doyuzdurmaq yaxşı olmazdı mı? Nəinki belə oyun oyuncaq şeylərlə başını qatırsınız. Olar, ağay molla, yeməli balıq da satarıq. Müşkülü yoxdur, əgər belə məsləhətdirsə. Molla mağazadan yeməli balıq axtarırmış kimi, ac gözləri ilə içərini ələk-vələ gidib, böyük balıqlar olan akvariumun yanında durdu. Rıza Səbrinin həyəcanı üzündən bəsbəlli sezilirdi. O, özünü necə itirmişdisə, əlindəki doncanı gah suya salır, gah da havada yellədib dururdu. Dişə vurmağa bir şey tapsaydı, onu buradan çıxarmaq asan olmayacaqdı. Bunu molla mağazadan uzaqlaşanda, ah dolu nida ilə satıcı söylədi. Ağa, bəs necə olacaq? Nə necə olacaq, baba? Allah kərim, kişinin sualını anlamayan satıcı əlindəki doncanı havada yellədi. Məhcidin qapısı ağzında balıq satırsan, özün də molladan qorxursan. Ağa, qorxum yoxdur. Bunlar ki, belə dövlət idarə edirlər, 6 aydan artıq hakimiyyətdə tav gətirməzdər. Və gətirsələr necə olacaq? Hə, baba, müşkül onda olacaq. Ehtimal ki, balıq qarışıq məni də küllü süpürüb atacaqlar burdan. Yaxşı, boş ver bu mollaları, işimizi görək. Balıqların sahibi bu cırtdandı, satıcının onu cırtdan deyib balaca saymasından xoşu gəlməsə də, lakin kör mollanın yetişib ərlik olması fikri ilə müqayisədə pis niyyət görmədi. Qorxma, gəl görüm, gərək bu balıqların xüsusiyyətindən sənə deyim ki, bəsləyə biləsən. Bilirəm necə bəsləyirlər. Necə? Hər gün 3 dəfə yemləyəcəm. Səbzi qovurmayla, Fatma ciddi-ciddi satıcıya baxanda, yaxşı, şuxluq edirəm, çox yemləsən, kökəli büzə bilməzlər, xüsusi yemləri var. Əlinə bir qutu alıb, sarımtıl kəpəyə bənzər üyüdülmüş yemi qıza göstərdi. Bundan götürürsən, çay qaşığının 1/4 qədər, səhər və axşam, suyun üzərinə səpirsən, həftədə 2 dəfə yemi dəyişirsən. Bax buna, digər bir qutunu əlinə alıb qıza uzatdı. Bunlar diridilər. Hər dəfə çox yox. 5-6 dənə çəkirsən buradan, qoyursan təmiz kağızın üzərinə və lezva ilə xırda-xırda doğruyursan, atırsan suya. Qız nazik soxulcanlara baxıb, üz-gözünü turşudub, edəndə, bənə bilmişdin, qara balığa sahib olmaq asandır, hamı sənin kimi düşür həvəsə, alıb aparırlar. 2 gün keçməmiş, yürürlər üstümə. Amandır, səbrəmi, balıqlarım çevrildi, öldü. O, əlini havaya qaldırıb, o üzə bu üzə çevirərək, ölmüş balığın son durumunu sərgilədi. Ölər də, aç xəmrəli çörə yatarsan, yeyib köpər də, Rıza Səbri danışa-danışa soxulcan qutusunu qızın qarşısına itəliyib,
Doğru ha, yoxsa bütöv uçsalar, bu qurdlar onların qarnında yaşayıb balıqları öldürərlər. Onları öz düşmənlərinə yem edərsən. Fatma aldığı balıqları balaca şüşə bankada götürərkən, dur, abala, dur, hələ bitmədi ki, bunun zırıltısı qabaqdadır. Bax, bu nazik, uzun balıq erkəkdir. Bu, barmağı ilə digər balığı göstərib, qarnı böyük, yumru olan dişidir. Bu, o mənadadır ki, bunların balası olacaq. Hə, o zaman sən gərək akvariumun yanından çəkilməyəsən, gözün üstlərində olmalıdır. Sənin nədən sualının yeri yoxdur. Diqqətlə dinlə. Bu qara balıqlar kürü tökmürlər başqaları kimi. Bunlar balalarını diri doğurlar. Eyni ilə akula, balina kimi. Törəmə qaydaları eynidir, amma təbiətləri tam tərsinə. Bunlar akvariuma sığırlar. Onlar dəryanın şahıdılar. Bildin? Bildim. Yox, mən hələ qutarmamışam ki, sən biləsən. Bu balıq balalarını doğan kimi, bax bu doncayla bunların ikisini də götürüb atırsan bir başqa akvariuma. Balalar iki həftə qalırlar öz başına, böyüyürlər. Niyə? Böyüklər balacaları yeyirlər. Fatma qeyri-adi heyrətlə içini çəkdi. Öz balalarını... A qızım, heyvan dərk etməz ki, öz balasıdır. Onları instiktləri idarə edir. Çünki onlarda qarın tələbatı mənəviyyatdan əvvəl gəlir. Gücləri çatanı yeyərlər. Allah kərim kişi qızını başa salmağa cəhd etdi. Amma Fatma büzüşmüş üzgözünün qırışlarını belə tezliklə ütüləyənə bənzəmirdi. Onun məyusluğunu anlayan satıcı şərh verdi. Bu, o anlama gəlmir ki, balıqlar pis canlıdırlar. Təbiətin öz qanunları var. İnsanlar təbiətdə nizam yarada bilirlər. Amma heyvanlar olandan artığına nail olmaq arzusunda deyillər. Hə, qoçaq qızım, götür, get. Nə vaxt müşkülün olsa, gəl bura. Həmən, ağa. Dur, satıcı ona ayaq saxlamağı tövsiyə edəndə, ağa, bu qədər işi yadımda necə saxlayacam? Qız yazıq-yazıq giləyləndi. Bəs necə? Qara balığın şəklini görən bütün uşaqlar həvəsə düşüb yürürlər bura. Bir həftə sonra gəlirlər ki, əmi, mən heç zat eləmədim. Balığım köpdü, öldü. Bala, gərək balığın dilini biləsən də, balıq balaları iki həftəlik olanda yekələri qaytararsan əvvəlki yerinə. Hamısı sülh və dostluq şəraitində bir yerdə yaşayarlar. Allah kərim ağzını satıcının qulağına diriyib, ağa, deməzsən, səndən solçu iyi gəlir, pıçıldadı. Ağa, daha keçib, deyəcəm. Görürəm, ağzı bütöv adama oxşuyursan. Əvvəllər elə bir şey olub. Pəhləvi zindanını görüb gəldim. Amma bunlar da məni imana gətirə bilməzlər. Dey, sağ ol. Anam bizim o yoldan keçməyimizə, ümumiyyətlə o səmtə üst tutmağımıza izin verməzdi. Özündən qorxulu nağıl da uydurmuşdu. Cüya lap qədimdən o meydanda cinlər gəzərmişlər. Şəhər meri onları qırmancla qovduqdan sonra bir müddət gözə görünməyiblər. Lakin sonra meydanda yenə peyda olublar. Anama dedim, yenə qovardı. Qorxub gəlməzlər. Anam dedi, yox, cinin canından qorxu tez çıxır. O üzdən bir müddətdən sonra yenə o cinlər urma meydanında peyda olublar. Meydanda gecə çox qaçıb yorulduğundan səhəri elə ordaca açır. Şəhər meri onun yaxasına sancaq taxdırır və o zamandan itibarən cini bir müddət görən olmur. Anamın bu qorxulu nağılının sonu mənə imkan verdi.
deyim. Hə, bəs nədən qorxursan, əgər cin daha gəlməsə? Qorxmağıma əsas var, qızım. Cinin yaxasındakı sancaq açılıb itdiyindən son günlər yenə onu buralarda görən olub. Ana düşünürdü. Qorxulu nağıl mənə bir yolluq o meydana ayaq basmağa imkan verməyəcək. Amma o gözlədiyinin əksinə oldu. O cini görənə qədər şəhər meydanından keçməyi qət etdim. İskəndərə anamın qorxulu nağılını danışanda, qorxunun üzərinə getməsən, qorxu səni daim izləyər. Yox, əgər üzərinə getsən, o səndən qaçar, dedi. Atam məni belə öyrədib. Qorxu məsələsində anam, yox, İskəndərin atası Abdullah əmini eşitdim. Çünki anamın nağılı məni bir kabus kimi izləyirdi. Yeriyəndə elə bilirdim, arxamca qara paltarlı nəsə gəlir. Ən çox da onu mollaların giydiyi qara uzun əbada təsəvvür edirdim. Bəlkə də elə o nağılın təsiri idi ki, Hatəm mollanı görəndə yaxasında sancağın olub olmamasını öyrənməkdən ötürü onun paltarının yuxarı hissəsini gözlərimlə axtarırdım. Amma tez də yadıma düşürdü. Şəhər merinin cinin yaxasına taxdırdığı sancaq açılıb ki, Hatəm molla gözə görünmür. Müəllimin dünən verdiyi ev tapşırıqlarının hamısını əla yerinə yetirdiyimdən yüksək qiymət almışdım. Anam da məni mükafatlandıraraq 5 tümən verib tapşırdı ki, bununla karvan köçəsi alıb yiyərsən. Mənim könlümsə anamın mükafatı ilə qane olmurdu. O şokolad istəyirdi. Anamdan da artıq pul almağa utanırdım. Səhər adətimiz üzrə İskəndər, Solmaz və mən rastlaşıb bircə məktəbə gedərkən onları qısa yolla meydandan keçib getməyə məcbur etdim. Anamın cin nağılını Solmaza necə nəql etmişdimsə, zavallı şəhər bazarının qarşısından keçməyə cürət etmirdi. Məncə, adam qorxduğu şeylə üz-üzə dayanmasa, qorxunu aşa bilməz deyib, ona ürəkli olmasından ötürü bir-iki dağda çatacaq kəlmələr söylədim. Misal üçün, adam qorxmaz və ya qorxsa da ar edib bir üzə verməz. Bununla da qorxmamağı onun boynuna qoymuş kimi. Böyük addımlarla şəhər merinin cinləri ram etdiyi məkana doğru yürüdük. Yanıma düşüb yarım könül, cin sənin nəyinə lazımdır? O müthiş məkandan keçməməkdən ötürü kölgəmi qırmanclayan Solmazla İskəndər qorxunun öhdəsindən gəlirdi. Görünür, atası onu kişi kimi böyüdürdü. Solmazla bazarın döngəsini dönüb qarşısına çıxdıq. Gördüyümüz qeyri-adi mənzərə Solmazın giləgüzarından dilində dondurub susurdu. Gördük, oradan keçən hər kəs əlini cibinə salıb pul çıxarır, bazar qabağındakı kiçik meydana atır. Bir anlıq da olsa şokolad almaq fikri məni rahat buraxmadığından İskəndərin köynəyindən yapışıb, onu da özümlə meydanın ortasına dartdım. Əlimi uzadıb, yerdəki 50 tümənin birini yuxarı qaldıranda pula yapışmış qanlı barmaq ovcumun içinə düşdü. Demək, o gün oğurluq etmiş bir gəncin barmağını o meydanda kəsmişdilər. Yoldan keçənlər cəzanın icrasının yerinə yetirildiyi məkana sədəqə atırdılar ki, o bəla onlardan uzaq düşsün. Tora düşməyən balıq. Molla soyunmağa başlayanda Fatma utanıb üzünü iki əlli möhkəm qapadı. O, ömründə ilk dəfə gördüyü çılpaq kişi vücudundan üşənib utanırdı. Bəlkə də o, hələ uzun müddət gözlərini açmayacaqdı. Əgər suyun şapıltısı qulaqlarına dəyməsəydi. Gözlərini açanda mollanı qarşısında görmədi. Amma evin döşəməsində su göllənib dururdu və qız dizə qədər suyun içində idi.
O cəld çevrilib səs gələn səmtə baxanda, akvariumda üzən molla onun sevimli qara balıqlarını tutmağa cəhd edirdi. Balıq qoca həpəndi ustalıqla aldadıb ona yaxın gəlir, amma gözlənilmədən çevik burulmaqla sivişib onun yan yörəsindən qaçırdı. Molla inadından dönənə bənzəmirdi. İki əlini yan-yana tutub suyun altında tor kimi süzürdü. Balıqsa gah o torun yuxarısından, gah da aşağısından üzüb aradan çıxırdı. Mollanın əsəblərinin gərildiyi uzun bığlarını dişləri arasına alıb sıxmasından bəlli idi. O, çeynədiyi bığlarını qəfildən buraxıb balığa hədə qorxu gəlməyə başladı. Tutacam, dərya deyil ki üzüb dipsiz dərinliyə gedəsən. O, iki əlini bir-birindən ayırmadan, barmaqlarını bir-birindən aralayıb torun həcmini böyütdü. Hara qaçacaqsan? Məyər görmürsən, indi dəryanın külli ixtiyarı mənim əlimdədir. Balıq sakit üzürdü. Sanki bu sakitliyi ilə mollanın gərilmiş əsəblərini tarıma çəkməyə cəhd edirdi. Baxmayaraq, mollanın bütün bədəni akvariuma zorla sığırdı. Hələ üstəlik əbasının ətəkləri şüşəqabın kənarlarından sallanırdı. Lakin o böyük bir şövqlə balığın arxasınca sürünürdü. Balıq onun ayağının altındakı boşluqda duranda Fatmanın ürəyi höyl edib ağzından çıxacaqdı. Qız elə zənn etdi, molla ağır ayağını suyun dibinə basıb, bir anda balığın ödünü partladıb, onu öz zəhəri ilə öldürəcək. Balıq gözlənilməz manevri ilə qızı sevindirdi. O, mollanın qılçalarının arasındakı boşluqdan məharətlə irəli şığıdı. Tutsam, buraxmayacam. Bilirəm. Suyun əsl sahibi qəfildən danışmağa başlayanda, molla diksindi. Yeganə silahı olan torunu öz əlləri ilə söküb atdı. Əlbəttə, çaşqınlıqdan. Sənin dilin də varmış? Molla heyrətini gizlətmədi. Onda bir an yerində dur, söhbət edək. Söhbət? Hə də, sənə sözüm var. Gəl elə üzə-üzə danışaq. İnsafın olsun, mən qoca adam, üzməyi bacarmıram. Xırda varlığı yola gətirməkdən ötürü molla yalvarışlı səslə pıçıldadı. Dayana bilmərəm. Niyə? Mən dayanıb duranda ölürəm. Mən də suda çox qalsam, ölərəm. Onda suya niyə girdin? Səni yaxından görməyə. Aldadırsan, tutub yeməyə. Səhvim var. Səhvim var, ey Allahın yaratdığı cırtdan varlıq. Suyun ekologiyasını molla tor süzəndə körlamışdı. Balıq canını danılmaz yırtıcının əlindən qurtarmaqdan ötürü gahdan suyun dibinə baş vuranda molla da onun ardınca tor süzüb akvariumun yerinə çökmüş canlıların ifrazatını yuxarı qaldıraraq antihəyat tədarük etmişdi. Çünki o, suyu bulandırmaqla lilli suda xırda varlığı əldə edəcəyinə əmin idi. Balıq təng nəfəs olub suyun üzərinə qalxdı. Nəfəs alıb verdikcə ağzından çıxan hava şarları suyun üzərində sıralanıb düzülürdü. Axırıncı su şarı yumurlanıb böyüyəndə əvvəlkilərdən biri astaca partlayıb, dağılıb, yox olub, suda itirdi. Əgər yeməyəcəksənsə, bəs niyə tutmaq istəyirsən? Zavallı canlı mollanın niyyətini anlamayıb, sadəlövcəsinə sual etdi. Molla saqqalına və dodağına yapışmış yosunu tüpürməklə kənar edə bilmədiyindən əlini qaldırdı. Dartıb, onu özündən ayırdı. Əlbəttə, dişlərinin arasında sıxıb, dadı xoşuna gəlmədiyi üçün qarnına ötürməyə yaramadığından onları təkrar suya atmalı olmuşdu. Mollanın
qəfil onu tutacağından ehtiyat edən balıq qabağa sıçradı. Çünki molla yosunu dartıb atanda əli ilə balığın arxasında göründü. Edam edəcəm. O, əsl niyyətini etiraf etməkdən çəkinməyib, içini dağıdan hikkəsini bomba kimi partlatdı. Balıq qəhqəhə çəkib güldü. Molla onu axmaq yerinə qoyan su varlığına necə qəzəbləndisə, ikiyə bölünmüş torunun hər iki tərəfini yumurlayıb, suya var gücü ilə iki yumruq çırpdı. Yemədiyim bir şeyi öldürmək nəyinə lazımdır? Molla əbasını götürüb, dəli bir çılğınlıqla akvariumu süzməyə başladı. Fatma üşəndi. Balıq indi heç yerdə gözə dəymirdi. Lakin molla əvvəlki inadından nə dönürdü, nə də canlını ovlamaq ehtirasından əl çəkirdi. Səbir kasası daşmış molla qəfildən sudan dik qalxıb bayra hoppandı. O akvariumdan dik qalxarkən onun pili, həndihamar vücudu suda tayfun yaradıb, suyun bir hissəsini də özü ilə bərabər döşəməyə tökdü və bu zaman onunla birlikdə qara balıq da sıçrayıb yerə düşdü. O, suya girərkən akvariumun yanına tolazladığı əmmaməsini götürüb başına qoydu. Kişinin anadan gəlmə çılpaq olduğunun fərqinə varan Fatma dəlicəsinə çığırdı. Qız öz səsinə yuxudan oyanıb, çarpayıdan döşəməyə atıldı. Ayağının birini qaldırıb, o birini yerə qoydu. Döşəmənin qup-quru olmasına inana bilmədiyindən, bir əli ilə gecə donunun ətəyini qaldırdı. Ola bilməz, bu, o molla idi. Keçən gün müəllimi Əlirza Şükrü Əfşarın məktəbdən aparılması xəbəri yayılandan sonra qara müşəmməyə bürünmüş Quranı qoltuğuna vurub məktəbə gələn. Və bundan sonra uşaqlar arasında pıça-pıç danışıqlar başladı ki, məktəbə yeni gələn müəllim şəriət dərsi keçəcək. Amma bu müəllimin yalnız oğlanlar üçün göndərildiyi pıça-pıçdan az keçməmiş hər kəsə bəlli oldu. Baxmayaraq, ayaqları suda islanmırdı. Amma qızcığaz yenə suda gəzirmiş kimi gecə donunun ətəklərini əlinə yığaraq qapıdan çıxıb düpbədüz dəhlizdəki akvariumun yanına getdi. Gecə yuxusuna girmiş balıqlar akvariumun dibinə yaxın bir yerdə yan-yana durub uyuyurdular. O, ayın pəncərədən dəhlizə süzülən işığı altında balıqları saydı. Qara balığın erkəyinə 9 adı vermişdi. Onun dişi tayını 6 adlandırmışdı. Akvariumunsa adı Buta idi. 6 ilə 9 birləşəndə vahid dairəni tamamlayırdılar. 9 gecə idi, 6 gündüz. 9 qaranlığın nişanəsi idi, 6 işığın. Bir-birinə yaxın düşəndə gün bitirdi. Səsə ayılan atası alt tuman köynəkdə dəhlizə çıxanda Fatma yenidən çığırmağa başladı. Qorxma qızım, qorxma mənəm. Fatma akvariumu yerindən qaldırıb sinəsinə basaraq daldala çəkilib divara qısıldı. Ehtiyatlı ol, sındırarsan. Allah kərim kişi qızını sakitləşdirməkdən ötürü ona dil tökdü. O, yaxşı bilirdi ki, qızının itirməkdən qorxduğu yeganə varlıq bu balıqlardır. Yaxına gəlmə. Allah kərim addımını saxlayıb, yazıq-yazıq qızını süzdü. Balıqlarımı uğurlaya bilməzsən. Gözəl qızım, bu evimizin balıqlarıdır. Onları niyə də uğurlamalıyam? Sən bu evə aid deyilsən. Qızım, mən sənin atanam. Fatma duruxdu. Qarabasma çəkildi. Bayaqdan onun gözünə görünən Allah kərimin əynindəki əba öz-özündən döşəməyə düşdü. Qızsa müvazinətini saxlaya bilməyib, akvarium əlində divar dibi sürüşüb yerə oturdu. Molla simasında gördüyü adamın öz doğma atası olduğunun fərqinə
Yalnız indi vardı. Kişi yaxına gəlib onun yanında oturdu. Qızının başını dizinin üstünə qoydu. Allah, özün dadıma çat. Qızımın içinə cin girib. Qızının sakitləşməsindən ötürü dua oxumağa başladı. Yox, Fatma başını atasının dizi üzərindən götürüb ona anlaşılmaz bir tərzdə nəzər saldı. Yuxuma molla girib. Bu hansı molla idi? Onlar zor mağazadan balıq alarkən rastlaşdıqları molla yoxsa gerçəkdən məktəbə gəlib Əlirzə Şükrü Əfşarı əvəz edən? Bəlkə də çəpərin o yüzündəki qonşuları kör mollanın bu gecə akvariumda tor süzdüyünü dəqiqləşdirə bilmədiyini atasına nağıl edəndə yuxu gerçək olmaz qızım, sakit ol. Allah kərim hər vəclə qızını sakitləşdirməyə cəhd edirdi. Fatma yenidən başını atasının dizinin üstünə qoyub amma molla var, məyusçasına pıçıldadı. O yenidən başını qaldırıb atasının üzünə mənalı-mənalı nəzər saldı. Əmin ol, qızım. Mən yuxuna girən deyiləm. Hər ikisi gülümsədi. Qız atasını qucaqlayıb, onlar üçü də eyni adamlardır, dedi. Nədən belə düşünürsən? Özün də bilirsən ki, indi mollanın sayı göydəki ulduzun sayından qat-qat çoxdur. Niyə ancaq üç adamı qaralayırsan? Qız bir müddət susanda güman etmək olardı, atasını haqlı sayıb. Cavab vermək istəmirdi. Lakin bu susqunluq çox çəkmədi. O, udquna-udquna danışmağa başlarkən yenidən atası dilləndi. Dur, dincəl, mən sənə su gətirim. Allah kərim kişi ayağa qalxıb, su dalıyca gedəndə, Fatma hələ də balıqların sağ qalmasına inanmırmış kimi akvarium şüşəsinin üzərindən balıqların olduğu istiqamətdə barmaqlarını gəzdirdi. Al, iç. Allah kərim camda gətirdiyi suyu qızına uzatdı. O bir qurtum içdi. Camı atasının əlinə verib rahat oturdu. Məktəbdəki şəriət müəllimi məktəbə qədəm qoyduğu ilk gündən qara balığın nağılını qadağan etdi. Hə, amma bu onun zoomağazadakı adam olduğu anlamına gəlmir. Ata, qız səsini qaldırdı. Necə yəni gəlmir? Necə yəni gəlmir? Sakit ol, ağıllı qızım. Unutdun mollanın satıcıya dediklərini. Bundan sonra qara balıq satılmayacaq. Satıcı, bizə belə bir göstəriş verən olmadı, dedi. O zaman molla qəzəblə çığırdı. Bunu mən deyirəm. Cəmaatın qarnını doyurmaq savabdır. Onun dediklərini təsdiqlərkən, Allah kərim bir neçə dəfə başını yırğaladı. Haqlısan, qızım. Onlar hamısı eyni cür düşünürlər. Son günlər Fatma özünə çox sakit bir nizam yaratmışdı. Bir qayda olaraq hər səhər dərsə gedir, günün ikinci yarısı evə dönüb balıqları yemləyir, saatlarla akvariumun yanında əyləşib kitab oxuyur və bir də həyət qapısından yığılmayan gözləri hər an qəmərin həyətə girib onu səsləməsini gözləyirdi. Anası isə, gərək bu balıqlar çoxdan alınıydı ki, qız evə eşiyə yığılaydı kimi yarı ciddi, yarı zarafat kəlmələri hər dəfə dəhlizə girəndə akvariumun böyrünə sığınmış qızı üçün deyirdi. Fatma hələ uzun müddət bu yeni vərdişini davam etdirəcəkdi. Buradan həyəti nəzarətdə saxlamaq çətin deyildi, amma zavallı qız qəmərin başına gələn əsl həqiqətdən çox illər sonra xəbərdar olacaqdı. Qızı yer mi uddu, göyə mi çıxdı, heç yerdə izi sorağı görünməyən, yaxınlarının belə onun haqqında
heç bir sir vermədiyini görəndə artıq onu gözləməkdən yoruldu. İndilik isə yalnız qəmərin xəyalı ilə söhbət qururdu. Sən mənə balaca qara balığın nağılını tapmağı söz vermişdin. Amma mən özüm onu tapıb oxudum. Bilirsən nə oldu? Əlbəttə, sən gedəndən sonra kitabxanaçı Bəhram Əfşar ağanı edam etdilər. Bütün kitablarını töküb yandırdılar. Onun dostu, bizim sinif müəllimimiz Əlirza Şükrü Əfşar ağanı da onunla bir gündə dara çəkdilər. Kimisi deyir, məktəbdə qara balığı sıx-sıx uşaqlara danışdığı üçündür. Kimi də deyir, yox, baba, həmin gün Əfşarlar tayfasından olan bütün ziyalıları cəmi İran üzrə edam ediblər. Güya Nadir Şahın nəslindən olan bu Əfşar tayfası rejimi devirmək üçün gizlin plan qurubmuş. Bilmirəm kim doğru deyir, amma məncə elə qara balığa görədir. Axı qara balığa qadağa vardı. Kitabı mənə sinif yoldaşım İskəndər, Əfşar ağanın kitabxanasından borc alıb gətirdi. Amma qaytarmağa gedəndə kitabxananı viran görüb, kitabı çantasından çıxarmayıb evə qaçıb. İndi kitab məndədir, mənə bağışladı. Amma mən balıqların özünə sahib olmaq istədim. Ağa Əli Əşrəf məscidinin yanındakı zoomağazadan iki dənə aldıq. Biri erkək, biri dişi. Satıcı Rıza Səbri ağa dedi ki, bir dənə olmaz, abala, nağıla, baxma. Həyatda gərək cüt olalar ki, doğub törəyələr. Bu nağıllar sizi zay edəcək. Gərək həyata gözlü başlı baxasınız. Tək qalsa darıxı böləcək. Artmadığından azalacaq. Cüt olsa doğub törəyəcək. Lap bir dəryaya sığmayacaq qədər sayılarının artmaq imkanı var. Lap çox, 40-50 milyonluq cəm olmaq imkanları var. Hə, bir də mənim balığım diri doğur. Bilirsən, necə maraqlıdır onların artma prosesinə tamaşa etmək. Tamaşa deyəndə üşənirəm. Çünki səninlə oynadığımız milli parkda az qala hər süb azanından dərhal sonra adamlara çəkirlər. Yəqin indi sən olduğun yerdə də belə bir şey var. Axı, son zamanlar imamın göstərişinə görə zindanda qapalı keçirilən edamları şəhər meydanına köçürüblər ki, xalq məmləkətin daxili həyatını görüb şahid olsun, bilsin dünyada nələr var. Xalq məmləkətin daxili həyatını görüb şahid olsun, bilsin dünyada nələr var. Sən nə vaxt qayıdacaqsan? İstəmirsən, balıqlarımı görəsən? Təzə doğulmuşlar, hələ çömçə quyruqdular. Rıza Səbri ağa dedi, 2 həftəyə həddi buluğa çatacaqlar. Ondan sonra onları valideynləri ilə bir akvariuma at. Sənə bunu gərək əvvəl deyəydim. Çox şey nağıldakı kimidir. Yadına gəlir, nağılda yazılmışdı. Balaca qara balığa anası böyük dəryaya üzüb getməyə izin vermirdi. Qorxurdu. Ona görə ki, orada böyük balıqlar kiçikləri yeyirlər. Gerçəkdən belə bir şey varmış. Hətta ata-ana belə öz övladını yeyirmiş. Söhbət divanlar aləmindən gedir. Əlirza Şükrü Əfşar ağa demişkən, biz meşə cəngəlliyinə bələd deyilik və sən demə, dəryada da o cəngəllik qanunları hökm sürürmüş. Bu gecə səhərədək akvariumun böyründə oturub keşik çəkmişəm. Ana balığın doğum anını gözləyirdim. Anam gecə yarısı ayaq yoluna getməkdən ötürü otağından çıxanda, alaqaranlıqda məni görüb bağırdı. Yazıq arvad elə bilib, evə oğru girib. Gör necə həyəcanlanıb ki, ağlına da gəlməyib. Oğru nədən akvariumun yanında otursun? Nə qədər etdi, məni yatağıma qova bilmədi. Axırda dedi,
Mamaça qız yetər. Sənin qədər doğuş prosesinə ciddi yanaşsaydı, onda bu şəhərdə bir nəfər də uşaq üstündə ölən olmazdı. Balığın doğuş prosesi səhər azanı çalınandan dərhal sonra oldu. Düzü, Milli Parkdakı edamı görəndən sonra azan səsini eşidər eşitməz üşənirəm. Lakin yeni doğulacaq körpələrin gələcək taleyinə cavabdehlik mənim boynumda olduğundan qorxu və təlatümləri çətin də olsa aşmağa məcbur idim. 14 bala doğuldu. Atam saylarına məyus oldu. Deyir, 13 ilə 14 yanaşı rəqəmlərdir. 14 də nəslik daşıyır. Əlirza Şükrü Əfşar ağa deyirdi. Sayları insan yaradıb. İnsan yaratdığı heç bir şey onun həyatına bədlik gətirə bilməz. Atamdan fərqli olaraq, mən balıqların sayına sevinirdim. Onlar çox idilər. Dərsə gedib, bütün sinifə doğuş prosesində balaca qara balığın suda sürətlə üzdüyünü, özünü hara gəldi vurduğunu, akvariumun yerində daha sıx olan saya gəlməz qədər yosunların arasından keçdiyini danışdım. Səhərə yaxın hər dəfə yosunların arasından bədənini sıxıb keçməsi ilə balıqların bir-bə-bir doğulduğunu deyəndə, bilsəydin sinif ağzıma necə maraqla baxırdı. İnanmazsan, uşaqların çoxusu balıq saxlamaq fikrinə düşüb. Cavad deyir, Rıza Səbri ağa gərək sənə satışdan faiz verə, çünki onun alverini bazarlayırsan. Pəhləvi rejimindən fərqli olaraq, molla rejimi edamların açıq havada, əsasən şəhər meydanında, hamının gözü qarşısında həyata keçirilməsinə qərar vermişdi. Bununla da cəmaatda qorxu ilə tabiçilik, itaət tərbiyə etmək istəyirdi. Hər gün axşam xəbərlərində televizora çıxarılan edamdan qabaq günahını etiraf edənləri nəinki kimsə tanıya bilirdi. Hətta onu doğan ana belə övladını tanımaqda çətinlik çəkirdi. Çünki aylarla gün görməz zindanda ac susuz qalan adamın halına saysız hesabsız işgəncələri də əlavə etsən, təsəvvür etmək çətin deyil ki, televizora tamaşaçı qarşısına skelet çıxarırlar və işgəncə zamanı məhbus aldığı zədələrdən göy, yaşıl rənglərlə bayram yumurtası kimi fırça ilə rənglənmiş naşı rəssamın əl işinə bənziyirdi. Axşam xəbərlərini oxuyan qadının başındakı qara çarşab dodaqlarının üzərinə qədər çəkilmişdi. Gözlərində qara görmə eynəyi vardı. Onun vitrin kuklası yox, adam olduğu dodağının nizamlı tərpənməsindən bəlli olurdu. Qadın diktorun əlindəki kağızın böyüklüyündən məlum idi ki, rejimin bugünkü ovu uğurlu olub. Məhbusların beşi Əlborz vilayətinin Kərət şəhərində Qızılhasar zindanında dara çəkilib. Ad və soyadlarını dilə gətirmə zəhmətinə qatlaşmamaqla yanaşı, tutulma səbəbləri, ittihamlarının səbəbi də kütləyə bəyan edilmədi. Ancaq 4 gün əvvəl tək adamlıq kameraya köçürüldükləri, bugün səhər saatlarında edam edildikləri bildirildi. Bugün Urmiyada yenə 5 nəfər, Ərdəbildə 3, Məşhəddə 2, Həndicanda 1 nəfər, Cəhrom və Təbrizdə 2 nəfər dara çəkilib. Ümumilikdə 24 məhbus edam olunub. Fatmadan böyük qardaşı Cavad səsini başına atıb, bax ha, cəmi 24 nəfər deyir, onun dalına bir sıfır atsana qadın. Sus, Allah kərim kişi kiminsə eşitməsindən ehtiyat edirmiş kimi əlini ağzının üzərinə basıb, oğluna susmaq üçün işarə etdi. Səhəri Fatma məktəbdən qaydanda, çantasını sürükləyə-sürükləyə həyət qapısından içəri girdi. Ağlamasa da bahar buludu tək dolub durmuşdu. Nə olub? Rəngin niyə belə avazıyıb?
Qız heç nə olmamış kimi başını buladı. Lakin qardaşı ondan əl çəkməyəndə çantasını yerə atdı. Əlləri ilə üzünü qapıyıb ağlamağa başladı. Bacı, xəstəsən? Özündə sözündə deyilsən. Edam. Yenə kimi edam ediblər? Uşağın dodağı əsdi. Lal dinməz qardaşına baxırdı. Desənə, yenə nə görmüsən? Sənə dedim axı, rejimin lövbər saldığı o qan çanağına ayaq basma. Oradan getmədim. De, bəs görən nə olub? Nə görmüsən ki, canını qorxa alıb? Dünənki, Milli Parkdakı edamı 3-cü sinifdən bir oğlan görüb, Rauf Mustafa'yı. Evləri parkın yanındadır. Pəncərədən baxırmış. Görüb maraqlıdır, meydana düşüb. Dərsdən sonra hadisəni uşaqlara danışıb. Gördüyünü olduğu kimi uşaqlara nağıl edib. Onlarla bir sinifdə oxuyan Mehran Yusifi edam icrasını görmədiyi üçün çox hevslənib. Rauf da etməyib tənbəllik. Həyətlərindəki yelləncəyin ipini açıb, çıxıb bağlayıb armud ağacına və o ipin başını düyünləyib keçirib boğazına. Özün atıb aşağı, eyni ilə odlar ağacında silkələnən adam kimi. Gəl, yanıma gəl. Qardaşı onu qucağına alıb evə apara-apara boyunu oxşamağa başladı. Sən mənim bircə dənə bacımsan, ağıllı. Bu xəstələrdən qurtulacağıq. Sən dərslərini yaxşı oxu, çalış universitetə get, sənət sahibi ol, sən huşlu qızsan. Müəllim dedi ki, o edamlara baxsanız da, lakin icrasına çalışmayın. Müəllim dedi ki, o edamlara baxsanız da, lakin icrasına çalışmayın. Hansı köra fəhim dedi bunu? Molla. Kaş deyərdi, edamları yığışdıracağıq, millətin psixikasını pozduğu üçün. Qardaşının molla nəsiyyətini bu yöndə yozması təbii idi. Çünki o, Urmu Universitetinin psixologiya fakültəsində oxumağa hazırlaşırdı. Cavad mətbəxə keçdi. Fatma üçün nanəli çay dəmləyib gətirdi. İç, səni sakitləşdirəcək. Bir qurtum alıb, istidi, qoy soyusun, dedi. Qəfildən həyət qapısı açıldı. Uzun çadraya bürünmüş iki qadın özünü həyətə atdı. Onlar hər ikisi şişə aynəbənddən gələnlərə göz qoyurdular. Kimdisə nabələd deyil. Cavad gələnlərin həyətə bələd olduqlarını bildirəndə Fatma etiraz etdi. Bu çarşabdan məhəllədə kimsə də yoxdur. Yəqin cavan gəlinlərdilər. Ona görə güllü-güllü geyiniblər. Bacısının kürəyinə vurub, get gör nə istəyirlər. Qız qapını açan kimi, özlərini içəri atan qadınların hər ikisi iri addımlarla dəhlizə yüyürdülər. Səni istəyirlər. Cavad duruxdu. Lakin hər iki qadın heç nə olmamış kimi özünü içəri evə soxanda, Cavad da istər-istəməz onların ardınca getdi. Bu nə görkəmdi? Gələnlər çadralarını yerə atanda, o, Hüseyn Şəhrək və Kərim Şəhrəyi görüb tutuldu. Hökmümüz çıxıb, evdən xəbər gəldi. Evimiz göz altındadır. Kərim Şəhrək məsələni bir nəfəsə anlattı. Əcəb etibarlı yer seçmisiz, Cavad başını qaşıdı. Qaç get həyət qapısının dalını bərkit, bacısına tapşırıq verdi. Hər halda bura bizim evdən təhlükəsizdir. Hüseyn Şəhrək qəfil gəlişlərinə bəraət qazandırdı. Düşündüyün qədər də yox, gərək sizə etibarlı yer tapaq. Urmiyənin kənarında bibimin alma bağı var. Axşam hava qaralanda sizi
ora yola salaram. Qoca arvaddır, tək qalır. Həm satılıq almalarını yığarsız, həm də güman edirəm kimsənin ağlına gəlməz siz oradasınız. Hüseyn başı ilə Fatmaya işarə edəndə Cavad bacısını özünə doğru çəkib "Arxeyin ol, ettəlata çalışmır," gülüşdülər. "Bilmək olmur. Hizbullahın beyin yuma əməliyyatı uşaqlar arasında vüsət alıb. Bu dəqiqə ölkədəki 10 uşaqdan 8-i imamın gənc Xomeyniçilər ordusunun üzvüdür." Hüseyn Şəhrək qızdan şübhələnməsinin yersiz olmadığını belə bir fikirlə əsaslandırdı. "Bütün İran qaynayır." Kərim Şəhrəyin nəyə işarə etdiyini Cavad bilirdi. "Xəbərim var, yalan doğru 7000 adamın zindan vaxtı qurtaranda gözlənilmədən imam edamına fitva verib." Fatma gözlərini bərəldib qardaşının dostlarına baxaraq, "Qaqaş, 7000 dar ağacı qurulub, zindanda olanların hamısını asmırlar, kütləvi gülləliyirlər. Sən get işinin dalıca, bu söhbətlər sənli deyil." "Qız, sənin əllərini kəsəcəm, əllərini." Anası Fatmanın üstünə cumdu. "Nə olub, ayana, nə olub?" Cavad böyrünə sığınmış Fatmanı anasından qorumağa çalışdı. "Bu qızın özbaşınalığı hamımızı güdaza verəcək. De görüm də nə olub? Günahı olsa mən özüm onu tənbih edəcəm." "Onu qudurdan sənlə dədəsidir. Nə edirsə dinmirsiz. Cızığını aşıb." "Acığımı soyutmaq üçün yazdım." "Nə yazmısan qız?" Cavad böyrünə qısılmış Fatmanı dilə tutmağa cəhd etdi. "Hamamdakı kaputun içəridən qapağına Mərk Bər Xomeyni yazdım." "Buy qız, bu nə mənə işdi tutursan sən? Sənin dostlarını o edam etdirdi." "Vay vay, bilsələr külümüzü göyə sovrarlar. Gedək pozaq. Axırıncı dəfə olsun, bir də belə iş görmə." "Bıçaqla qaşıdım töktüm," anası dilləndi. "Mən bilmirdim, ettialat orada girə bilər." Fatma qardaşının arxasında tapdığı sığınacağından çıxmadan hamama yazdığı imama hədiyan şuarının şərhini verdi. Kərim və Hüseyn Şəhrək əmoğullarının izinə düşüb İran gizli polisi onları dünən Urmi sahilindəcə yaxalayıb. Məhkəməsiz, vəkilsiz, boyunlarına ip atıb ikisini eyni anda göy üzünə qaldırmışdı. "Hətəm əmi, siz olmayacaq bir şey haqqında rica edirsiniz." "Abala, sən hansı dövrdə yaşayırsan, olmayacaq şey nə mənədir?" "Qızım, sən qız atasısan, qərarı sən verməlisən. Qız nə mənədir ki, atasının sözündən çıxa? Öz aramızda bir siğə oxuyarıq, qurtardı getdi. İş ondadır ki, qızım oxuyacaq, onun qabaqda uzun yolu var. Oxumaq sənin balalarını əlindən alır. Abala, sən bilmirsən, indiki cavanlar oxuyub yaradana asi olurlar. Kör mollaya ikrahla baxan Qəmərin atası dişini dişinə sıxıb ağzına yığdığı lənət dolu kəlmələri güc bəla ilə geri qaytardı. İstədi desin, a kafir, öz yolunla düz get. Lakin kör mollanın dövlət tərəfindən olan casusluq statusuna görə demək istədiklərini udub özündə saxladı. Həm də cəsarətinə görə öldürülmüş oğlunun ili hələ çıxmamışdı. Oxumaq sənin balalarını əlindən alır. Kör mollanın həyasızca söylədiyi bu cümlə
Qız atasının qulağından girib, iti bıçaq kimi onun beynini qazıyırdı. O yaxşı bilirdi, Molla Xəzərin sahilində tutulub, Tehranda öldürülmə hadisəsi kimi inqilabın ilk birinci ilində Mazandaranda baş vermiş müthiş hadisəyə eyham vurur. Onun ürəyi hölnak az qaldı ağzından çıxsın. Ölüm hadisəsini danmaq istəyən hökumət əvvəl şayə yaydı ki, həmin yox olmuş 13 gənc Güney Azərbaycan sərhədini vurub, Kuzey Azərbaycana keçiblər. Əgər hadisəni bu yöndə millətə qəbul etdirmiş olsaydılar, o zaman bir güllə ilə iki dovşan vurmuş olurdular. Bir tərəfdən öz boyunlarında olan qanlı cinayəti atır, digər tərəfdən qətlə yetirilmişlərə millətçi damğası vurmuş olurdular ki, o zaman onların ailəsini də ağır baskıda saxlaya biləcəkdilər. Lakin xalq əsl həqiqətin üstünü İranın gizli polisi içərisində olan ağzıcırıqlar vasitəsilə sızan doğru məlumatdan öyrənə bildi. Şayələr təsdiqlənəndə hələ də hakimiyyətdə lövbərini tam salıb möhkəmlənməmiş Molla hakimiyyəti kütləvi qətildən doğan üsyan qorxusundan ilk əvvəl ölənlərin ailələrini nəzarət altında saxlayırdı. O zaman Kərimlilər ailəsinə və onların ətraflarına göz qulaq olmaq təkgöz Mollaya tapşırılmışdı. Qəmərin atası indikindən fərqli olaraq ilk oğlunun nahaq ölümünə dözməyib, hökumətin nümayəndəsi kimi açıq-aşkar sinəsinə döyən bu Molla ilə uzun-uzadı ağızlaşmışdı. Molla hökumətdən aldığı təyinat üzrə cavanların Quzey Azərbaycana keçmələrini iddia edərkən, sən oğlunun harda olduğunu məndən yox, özündən sor ki, sərhədi niyə vurub keçib? Ağa, sizin sinninizə yaraşmır bu yalanlar. Hamının dediyini deyirəm, yalan hardan oldu? Mənə sizin hamıya çeynətdirdiyiniz şayələr yox, həqiqət lazımdır. Hansı ağıl qəbul edər ki, Rusun quş qona bilməyən sərhədini 13 nəfər millətçi türk keçib? Hansı ağıl bunu qəbul edər? 12-si Təbriz uşaqları idi. Yalnız bircə nəfər, Qulam Kərimi Urmiyəli idi. O, Təbriz Universitetinin tələbəsi olduğundan qoşulmuşdu Təbrizli gənclərə. Hamısı da 21-22 yaşlarında əks inqilabçılar idilər. Bu zaman İslam inqilabı müəllifinin fitvası ilə yeni başlanmış zəncirvari tuta-tutla razılaşmırdılar. İnqilab budursa, biz bunu istəmirik, demişdilər. İslam inqilabının ilk ili 1979-cu ilin noyabr ayı ən xırda əks inqilab qımıldamalarını susturmaqdan ötürü yeni hökumət nümayəndələri ayıq tərpənirdilər. Onlarla söhbət etmək üçün 13-ünü də çağırmışdılar dəryanın qırağına. Cuya, onlara bu məsələdə yardım edəcəklər. Sən demə, ettialat adamları tələbələri aldadıb, deyiblər gedək Tehranda hökumət ilə danışaq, sizin şərtlərinizi eşitsinlər. Qaçmamalarından ötürü əl qollarını bağlayıb, tabuta uzadıb, üstünü qapayıblar. Tehrana çatanda açılan tabutlar bəsicilərin sevincinə səbəb olub. O zavallıların bircə dənəsi də sağ qalmayıb, havasızlıqdan ölüblər. Beləcə, onlardan biri də Pənahilər ailəsinin böyük uşağı Qulam idi. Zavallılar Urmiyədə bədbaxt ailə kimi tanınırdılar. İkinci oğlan da Urmiya Universitetində mühəndislik üzrə yüksək danışman oxuyub, bitirən kimi Tehrana gedib ki, iş tapsın. Amma o gedişdən bir gün sonra evlərinə telefon zəngi ilə bəd xəbəri çatdırıblar. Oğlunun meyitini gətirməyə gedən ata yalnız bir sual verir. Bu necə oldu ki, sap sağlam uşaq qəfildən öldü? Bu ölkədə mürəkkəb suala sadə cavab verildiyi halda
Sadə sualın cavabı bir su içimindən də rahat olur. Deyirlər, oldu da, gəldi qoşuldu Tehranda izdihama, etiraz etdi ağıya. Day, nə deyəcək hökumətə, kimdi onun səsini eşidən? Deyir, verin oğlumu, aparım. Deyirlər, yox baba, apara bilməzsən, gərək qazinin yazılı sənədi ola. Üz tutur gedir qazinin yanına. Hökumət nümayəndəsi olan bu cənab qazi son sözü o deməli və ölənlə bağlı yazılı sənədi o verməli idi. Qazi deyir, sizin oğlunuz hökumət gülləsi ilə ölüb, o üzdən güllənin pulun ödəməlisiniz. Qazi elə bir qiymət oxuyur ki, altından çıxmaq mümkün deyildi. Səməd kişinin qohum əqrabası yığılıb, qazi istəyən 7 milyon tümənlik güllənin haqqını zor bəla ilə toplayırlar. Elə o gündən bəri pənahilər ailəsi qazandıqlarını güllə haqqı deyib tanış bilişə borc ödəyirdilər. Ailənin gümanı yalnız bu qıza gəlirdi. Onu da mollanın gözü tutmuşdu, buraxmırdı. Səməd kişi toyuq dənləyən tək hökumət tərəfindən dənlənilib bitirilməyə çalışılan ailəsini qorumaqdan ötürü çarə düşünə-düşünə səsini qısıb, Əstəğfurullah, Hətəməmi, elə demə, Allaha xoş getməz, mənim balalarım savad və haq tərəfdarı olublar. Başqa yaramaz işlər əllərindən gəlməz. İndiki gənclər oxuyub, Allahsız olurlar, yaradanı tanımırlar. Kormolla səsini başına atıb, fınxıra-fınxıra kəlmələri dəyirman daşı tək üyüdüb, qonşunun üzünə püfləyirdi. Qız atası hiss edirdi ki, Hatəm ağa istədiyinə çatmasa, onun özünü də şərriyib zindanda çürüdə bilərdi. O yüzdən işin altından qaçmaq üçün bir yol axtardı. Hətəm ağa, biz cor qonşusuyuq. Qızın balaca olanda o əlini aşağı salıb kiçik bir uşağın boyunu göstərməyə cəhd etdi. Qabağına qaçardı, baba gəldi deyib sevinərdi. Sən də cibindən şirini çıxarıb verərdin. Zavallı qızım, baba görməmişdi, sizi babası bilirdi. Uşaq idi, ağlı kəsmirdi. Burada siğəyə mane olan nə var ki? Əsəbindən kör mollanın asma xəstəliyi baş qaldırdığı, burun pərlərinin genişlənməsindən və ağzını qapamayıb açıq saxlamasından bəs bəlli idi. O, əl atıb əbasının içəri döş cibindən asma aparatını çıxarıb, nəfəs yolundakı tıxacı açan dərmanı 3 dəfə ağzına fısqırtdı. Şükür Allaha, salamat qurtardım. Dərindən nəfəs alıb, qız atasına göz atdı. Həkim mənə izin vermir əsəbiləşim. Deyir, yerində keçinərsən. Qoruyun özünüzü, ağa. Hökumətin sütunusunuz. Oho, molla lazım olandan artıq çılğınlıqla səsini bir xeyli uzadıb, xəstəliyinin üzərindən sürətlə ötən kimi yenə də elçilik söhbətinə qayıtdı. Sən lap köhnə palan içi sökürsən. O, yeni fənd işlətdi. Başına bir qədər də qızın atasına doğru əyəndə açıq ağzından və bir-birindən aralanmış sarı yekə dişlərinin arasından tünd, üfunətli, dözülməz bir qoxu vurdu. Bu, beyin çatladan qoxunu qız atasının üzünə püskürdü, dilləndi. Sən o qızın başının ağasısan, öl desən ölməlidir, qal desən qalmalıdır. Bir də siğə ölüm deyil ki, siz ondan bu qədər qorxursunuz. Bu, imamın buyruğudur, Allahın əmridir. Bir də ki, abala, inamımız buyurur. Bir də ki, abala,
İmamımız buyurur, 3 aylık uşağa da siğə etmək olar. Yalnız yetər atasının razılığı olsun. Sən məyər bu ölkədə yaşamırsan, sən hesab kitab bilmirsən, qız atasının qolundan tutub, xeyrindən keçmə, burada qazanan sən olacaqsan. Qız atasının ürəyi göynədi. Sanki kör molla həvəy dişləri ilə onun ürəyini tutub, var gücü ilə sıxırdı. Bu məqamda o nə deməli idi ki, mollanın onun ürəyinə mancanaq kimi atdığı dişlərini dartıb, oradan çıxartsın. Bir dəfəlik olmasa da, yavaş-yavaş o dişləri yerindən oynatmaq üçün gərəkli tədbir görməli idi. Hiss olunurdu ki, çox hazırlıqsızdır. Mollanın gözlənilməz gəlişinə özün kökləyə bilmir. Əsəbdən səyriyən üzünün dərisi onun mollaya verəcəyi lazımlı cavabı tapa bilməməsinin əlaməti idi. Qarşıdakı isə buna sevinmir demək yalan olardı. Qonşusunu dizi üstə çöktürməsinə özlüyündə sevinsə də, lakin hələ də siğədən ötürü gərəkli cavabı almaması onu məyus edirdi. Mən hazırlıqlı gəlmişəm. Kör mollanın nəyə eyham vurduğunu qız atasının anlamadığı körpə buzov kimi onun ağzına məsumcasına baxmağından bəlli idi. Ağa, nəyin hazırlığını görmüsüz? Lütf edib deyərsinizmi? Kör molla yenidən onun qolundan tutub gülə-gülə izah etməyə başladı. A kişi, sən də bilirsən, bu iş məccani deyil, tümənlə ölçülər. Ciblərini eşələməyə başladı. Hara qoymuşam? Hə, budur, tapdım. Siğənin haqqını gətirmişəm. Əlini əbasından içəri salıb, orada bir xeyli eşələndikdən sonra yaşıl tümənlərin ucunu ona göstərdi. Artıqlaması ilə haqqını gətirmişəm. Hələ üstəlik, yan cibinə əlin salıb, üstəlik ailəniz üçün də bir balaca şirinlik etdim. Qımışıb əlavə etdi. Bilirəm, bu ildə xərciniz borcunuz çox çıxıb. Qonşuluqdur, dedim, sizə bir əl tutum. Bundan fəzlə siğə haqqını inanma bu məmləkətdə sənin qızına kimsə verə, yəni kimsə Hatəm əmin qədər səxavətli ola bilməz. Getdiyim Kərbəlaya Məşhədə and içirəm. Məni də tanımamış deyilsən, bilsən ki, haq yiyən deyiləm. Yəni, kimsə Hatəm əmin qədər səxavətli ola bilməz. Getdiyim Kərbəlaya Məşhədə and içirəm. Məni də tanımamış deyilsən, bilirsən ki, haq yiyən deyiləm. Qız atası dodaqlarını gəmirirdi. Ehtimal ki, bağırmamaqdan ötürü bunu edirdi. Bu Hizbullah tayfası millətin irs və namusunu murdar nəfsini yemləməkdən ötürü oyun-oyuncağa döndəriblər. Sənin ağan südəmər körpə ilə eyş-işrət keçirirsə, indi bizim mənliyimizi ağanızınkına bərabər tutacaqsınız. Qız atası övladının taliyindən qorxaraq düşündüklərini qarşısındakına deməyə cürət etmədi. Kör molla onun susmasından bəhrələnib, bir halda ki, siğə haqqı hazır, kəbini oxuyan da öz ayağı ilə gəlib, sol əlinin böyrü ilə sinəsinə vurub özünü göstərdi. Onda nə qalır? Qarşısındakından cavab gəlmədiyini görüb, öz sualını özü cavabladı. Qız atasının razılığı. Səməd kişi yenə də ağzına su alıb susduğunda, molla şirin dilini işə saldı. Ağa, sən balaca bir işi müşkülə çevirirsən. Kör molla öfkəli tərzdə bağırdı. Əslində, buna bağırtı demək olmazdı. Çaqqal tək uladı. Üstündən də qız atasının yadına salmağı borc bilib, biz qonşuyuq, dedi.
Abala, gərək bir-birimizin xətrinə dəyməyək. Qonşu yumruqlarını möhkəmcə düyünləyib, istədi desin. Bunları təpəndən elə vuraram, yerə mıxlanarsan. Amma səsini içinə saldığından hikkə içini dağıdacaqdı. Əgər zərblə yumruqlarını taxta hasarın üzərinə çırpmasaydı. Bilməmiş deyilsən, həm də biz əsl nəcabətli adamıq. Hər yoldan keçənlə siğə etmərik. Gərək qadının da ailəsi tərbiyəli ola ki, özümüzə yaraşdıraq. Əlbəttə, bununla həm də qız atasının təmiz adam olduğuna işarə vururdu. Lakin hər şey onun düşündüyünün əksinə idi. Bu siğə söhbəti mollanın tək özünü bir şəxs kimi yox, onun əsl nəcabətini də söyməyə vadar etmişdi. Mollanı həyət qapısından ötürən Səməd kişi başılovlu evə girib, gec olmamış məsələdən anasını və arvadını agah edib, tədbir qılmağa çağırdı. Bundan rahatlıqla canımızı qurtara bilməyəcəyik. Gərək işin çarəsini tapaq. Deyərdin, I happened, kaftar. Arvad ağzını açmağa kişi imkan verməyib, deyə biləcəyimin hamısını dedim. Kör molla Nuh dedi, peyğəmbər demədi. Tutduğunu buraxmadı. Deyərdin, mənim qızım hələ uşaqdır, gözlə böyüsün. Elə bilirsən demədim. Bəs nə dedi? Dedi, hamının bildiyi bir şeyin üstündən elə tullanırsan ki, elə bil bu qanun sənə aid deyil. İmamın öz əli ilə yazdığı risalə var. Üç aylıq körpəyə siğə etmək olar. Yetər ki, atasının izni olsun. Bir halda ki, biz hər ikimiz bu ölkədə yaşayırıq, qoyulmuş qanundan kənara çıxmadan hərəkət etsək, dünya dağılmaz ki. Arvad əlindəki balta bıçağı mətbəx masasına elə sapladı ki, bıçaq dəstəsinə qədər taxtaya girib, qaldı. Bunun dediyindən belə çıxır ki, qızımız pampersdə olsaydı belə, bu qoca həpəndin elçi düşməsi məqbul idi. Ay, bir şərəf! Ay, başındakı yaylığa əl atıb, dartıb başından çəkdi. Axşam-axşam özünü necə söydürür, yaylığını əlində bürməliyib qəfildən yeni dünya kəşf etmiş kimi sevincək çığırdı. Gör nə deyirəm? Qızı qardaşım gilə göndərək, qoy bir müddət burdan getsin. Düzdür, gözümüzdən uzaq olacaq, amma biləcəyik ki, salamatdır. Orada oxuyar, əgər o vaxta qədər molla ölməsə, elə qardaşımın himayəsində qalar. Təki təhlükə sovuşsun. Bilmək olmaz, bu təhlükə nə vaxt sovuşar. Ümitsiz olma, kör molla qocadır. Çox çəkməz, görbəgör olar. O fikri başından at. Görmürsən, inqilabdan sonra azı 20 yaş cavanlaşıb, izin ver səfər üçün hazırlıq görüm. Razılıq əlaməti olaraq, Səməd kişi başını sinəsinə doğru əstirdi. İndilik bundan yaxşı çıxış yolu yoxdur. Bəs molla soruşsa nə deyəcəyik? De ki, qaynım arvadı xəstədir. Ev işlərində ona yardım etməkdən ötürü Təbrizə göndərdik. Sən ona bir ağır söz deyib acılamadın ki? Yox, yox, Səməd kişi etiraz etdi. Narahat olma, duyuq düşməsinə ipucu verməmişəm. Səhər tezdən yola düşmək lazımdır. Səməd tez bir zamanda hərəkətə keçməyin tərəfdarı olduğunu qətiyyətlə bildirəndə arvadı razılaşmadı. Sabah gec olar, uşağı çullamağa imkan verməyək. Arvadı divardakı kəfkirli saata baxıb, gecə 12-nin avtobusu ilə yola düşək. O, səfər zamanını Təbrizə yola düşəcək ilk avtobusla
gerçekleştirmeyi karara aldı. Her şey gözlənilmədən oldu. Allah Kerim kişi hesablamamışdı ki, Urmiyanın saatlı məscidindən, günorta namazından qaydan kör molla, adəti üzrə yenə bu baqqal dükanında dincini almaq minvalı ilə yayxanıb otura bilər. Molla qonşusunu gördüyü an, sanki qazilik məqamında oturubmuş kimi səlam kəlamdan dərhal sonra Allah kərim, bəli ağa, sənin qızının içinə şeytan mı girib? Sorduqda nitqi quruyan Allah kərim, qızını müdafiə edəcəyi hansı uğurlu kəlməni seçəcəyini götür-qoy edə bilmədi. Estağfurullah hatam ağa, Allahı sevirsənsə şəkk eləmə, Allah adamı evində şeytan mı bəsləyər? Mən də elə zənn edirdim, ta ki qızının oruç tutmadığına şahid olana qədər. Allah kərimin dili dodağı əsdi. Lənət şeytana, kör molluya ilişdim. Cəzalandığını anlayanda yalana əl atmalı oldu. Hatəm ağa, qızım bu süb mənlə bircə imsaq etdi. Kör mollanın Allah kərim kişiyə qalın şüşəli eynəyinin üstündən zənnlə baxması onu oruçluq məsələsində diqqətli olmağa vadar etdi. O, bircə dənə qızının kör mollanın iti caynağına keçməyinə izin verməməli idi. Keçən ilki oruçluqda kör mollanın məhəllədəki gənclərdən bir neçəsini Allahsız adı ilə şərliyib zindana attırdığının yalan doğru olduğunu söyləmək çətin idi. Lakin zindana düşmüş gənclərin qohumları onu bu işdə günahkar sayırdılar. Ən dəhşətlisi o gənclərin yaxınlarının əlində tutarlı sübut olmadığından yalnız mollanın qarasınca yamanlayırdılar. Mollaya şübhə hər gün yeni-yeni şayələr uydurmaqdan ötürü məhəllə adamlarının əlinə fürsət vermişdi. O, şərlənib zindanlara atılan cavanlardan heç biri bir daha geri dönmədi və üzərlərinə damğa vuruldu ki, gizli dərnəklərə gedirmişlər, ölkədə çevriliş etmək istəyənlərlə əlbir imişlər və daha nələr. Tutulmaya göstərilən səbəbsə, süb imsaqı zamanı kör mollanın məhəllə arası evlərin pəncərələrinə baxa-baxa gəzməsini adamların dəfələrlə görməsi idi. Evə çatana qədər Allah kərim kişinin ürəyi ağzından çıxmağa hazır idi. Yalnız həyat qapısına çatanda hiss etdi ki, iftar üçün aldığı xurma və pendiri unudub dükanda qoyub. Geriyə dönsünmü? Əgər dönərsə, necə dönsün? Bir halda ki, molla ədəb ərkanla dükanın içindəki döşəkçəli kətildə yayxanıb, oturub. Bundan böyük əzab olardı mı? Allah kərim bir gündə iki dəfə nəhs adamla rastlaşaydı. O, səmtini dəyişib, evdən çox uzaqda olan digər bir ərzaq dükanına yol aldı. Əlbəttə, pendir və xurma almaqdan ötürü. O, asta addımlarla Fatmanın otağına girib, işığı yandıranda qız qeyri-ixtiyarı bağırdı. Ata! Bağışda, qızım, mənlik deyil, dözməlisən. Mən işıqla yata bilmirəm. Başını bürüyüb yat, amma ən azından işıq bir saat yanılı qalmalıdır. Qızını süb 5-də oyatmağı Allah kərim də vicdansızlıq hesab edirdi. Amma oyatmasa belə otağın işığını yandırmaq kimi əzaba düçar olmuşdu. O, qızına bərk-bərk tapşırdı ki, nə badə həyat bacada ağzına bir şey atasan, ehtiyatlı ol, evin pərdəsini çəkməmiş yemək yiyib su içmə, xətaya salarsan bizi, dilə dişə düşərik. Hə, bir də
məktəbə yemək götürmə. Qəmər yoxa çıxandan bəri o yalnız balıqlarla yaxınlıq edirdi. Onları yemləyir, tez-tez suyunu dəyişir, hərdən də yeni məşğuliyyət tapmış kimi akvaryumun oksigen aparatını gah sağ, gah da sol tərəfdən şüşəyə bərkidirdi. Güya bu yeniliyi balıqlar hiss edirmiş kimi onlardan hansı istiqamətdə oksigen udmağı xoşladıqlarını sorurdu. Balıqlar balaca ağızlarını açıb akvaryumun divarlarını döyəcləyəndə Fatma atasını səslədi. Ata, bir bax. Buyur, gözəl qızım. Allah kərim, itaətkar bir uşaq kimi gəlib qızının qarşısında durdu. Ata, akvaryum bunlara dar gəlir. Dar gəlsə belə, yaşamağa başqa yerləri yoxdur. Dərya. Fatma balıqların yeni yurdunu təyin etdi. Böyük dərya, nağıldakı kimi. Bir gün kiçik arxdan, kiçik çayırların, dala və qamışların yan yörəsindən özünə cığır aça-aça dəryaya, böyük dünyaya qovuşmağa can atır. Bütün canlılar canında olan ümmanlığa qovuşmaq arzularını gerçəkləşdirirlər. Böyük dəryada böyük balıqlar üzürlər, qızım. Dərya tək onların deyil, o hamınındır. Hamıya qoynunda yer verir. Allah kərim qızının başını sığallayıb öpdü. Amma o dərya heç kimi qorumur, heç kimi. Ata, qorumasın, amma kiçiklərin də ənginlikdə üzmək haqqını əlindən almaq olmaz. O zaman kiçikləri böyüklər yiyə bilərlər və günahkar özləri olurlar. Böyüklərin fitnə fəsadından qoruna bilmədikləri üçün. Günorta Fatma evə dönəndə onun ata-anasının cızmadığı plan qalmadı. Eşitdikləri bu son müthiş xəbəri qızlarına necə anladacaqlar? Budur, artıq o həyət qapısını açır və susmaq işi həll etməyəcək və ya onun suallarına yalan cavablarla da işi aşırmaq olmaz. Əgər xəbəri onlardan yox, başqa birisindən öyrənsəydi, bilmək olmaz, qız bunu necə qarşılayacaqdı, hansı reaksiyanı verəcəkdi. O yüzdən hər ikisi qərar vermişdi ki, xəbəri ona özləri çatdırsınlar. Əlbəttə, əvvəlcə onu hazırlayaraq. Qızın hədsiz həssaslığı başına bəla olacaq. Kədəri özünə çox yaxın buraxır. Qınama ay Səkinə, uşaqdır. Hələ həyatın sərt üzünü görməyib. Ağzını yel aparsın, a kişi. Kaş heç görməsin bu həyatın astar üzünü. Mətbəxin qapısı açılanda, ər-arvad heç nə olmamış kimi söhbəti kəsib bir-birlərinin üzünə baxdılar. Fatmasa hər ikisini süzüb nə olduğunu başının işarəsi ilə onlardan sual etdi. Ər-arvad yenə bir-birlərinə nəzər salıb, söhbətə birinci kimin başlayacağına qərar verə bilməyəndə, arvad işi ərinin öhdəsinə buraxdı. Mətbəxə girib qapını arxadan bağladı ki, özünü iş görürmüş kimi göstərsin. Lakin Fatma evin astanasına ayaq qoyanda, atası da arvadının dalınca mətbəxə girdi. Səkinə, mən bacarmaram. Anası özünü saxlaya bilməyib, boğazında düyünlənmiş kədərini hönkürtü ilə bayıra atdı. Fatma anasını buraxıb atasının üzərinə yeridi. Nə olub?
Kimsə dillənməyəndə o yenidən sormalı oldu. Nəsə olub, gizlətməyin. Qız hər iki valideynini növbə ilə süzdü. Amma nə? Qızım, Allah kərim qızına doğru yeridi. Qız atasından çəkilib divara qısıldı. Məndən nəsə gizlədirsiniz? Yox, gizlətmirik. Əslində, özümüz də bilmirik bu necə baş verib. Ata, nə necə baş veribsə, elə də deyin. Məni uşaq bilməyin. Mən artıq kədərli xəbərə alışdım. Əlirza Şükrü Əfşar, Bəhram Əfşar, Abdullah əmi, İskəndərin atasını əmi deyib çağırırdı. Gör işin harasıdır. Körpə uşaqlar edam tamaşası hazırlayırlar. Küçədə, bazarda gördükləri dar ağacını öz oyunlarına gətirirlər. Və ya şəhər meydanında doğranmış əllər. Ən pisi, qəmərin səssiz ünsüz qeyb olması. Bundan daha pis nə eşidəcəm? Qəmərin adı gələndə ər arvad bir-birinə himcim edib, ondan xəbər var, Fatma şübhəli baxışlarla onları süzdü. Heç biri dillənməyib bir-birləri ilə danışmaqdan ötürü işarə verdilər. Hə, nə oldu? Yeni xəbər var? Söhbət qəmərin üstünə gəlmişkən, məsələni açmağı Allah kərim qərara aldı. Lakin necə başlayacağını hələ də qətiləşdirə bilməmişdi. Bilirsən, bu bizim üçün də, elə hamımız üçün də ağırdı. İnan, bilmirəm sənə necə deyim. Onu, Fatma irəli yeriyib atasını qucaqladı. Hə, onu, Allah kərim başını yırğaladı. Kədərdən qəhərləndiyi səsinin titrəməsindən hiss olunurdu. Oğurlayıblar. Allah kərim qolunu gözlərinin üzərinə bastı. Fatma qucaqladığı atasının belindən aşağı qollarını buraxıb, onun dizlərini bərk-bərk sıxdı. Üzünü atasının dizlərində gizlətdi. Kim? Dövlət. Dövlət? Fatma göz yaşları içərisində təəccübləndikdə, atası yalnız sus barmağını dodağının üzərinə bastı. Yavaş danış, kimsə eşitməsin. Fatma məktəbdən tək qayıtmadı. Yanında çadraya bürünmüş bir qız da vardı. Allah kərim onları gülər üzlə qarşılayıb, əlini sinəsinə qoydu. Qızım, xoş gəldin. Pilləkənləri yuxarı çıxmasından ötürü işarə etdi. Buyurun, xanım qız. Gələn qonaq əl uzatdı. Lakin Allah kərim əlini yenidən sinəsinə qoydu. Gələn qonaq və Fatma bir-birinə baxıb gülüşdülər. Qız yanında gətirdiyi qonağın əlindən tutub, atasına doğru uzatdı. Günaha batmayım, Allah kərim, təkrar əlini sinəsinə qoydu. Fatma dəhlizdə qonağın başından çadrasını götürüb, bərabəram, səni azadlığa qovuşdurum. Çadranı taxtın üzərinə tulladı. Dəhlizə onların ardınca gələn Allah kərim, İskəndəri görən kimi qorxuya düşüb, evimiz yıxıldı, qaçıb cəld qara pərdələri çəkdi. Kör molla şüşəbənddə oturub qəlyan çəkə-çəkə onların evinə gözlərini dikmişdi. Allah kərimi başı ilə salamlayıb qəlyanına böyük bir qullab vuranda, Allah kərim arxasını pəncərəyə çevirib, həyəcanla qızına baxdı. Bu sevniləsi iş deyil, Allah özü səni nəzərində saxlasın. Ata, narahat olma,
Gözü uzağı yaxşı seçmir. Bizim evin içini görməkdə dərdi yoxdur. Allah Kərimin qayğılı cavabına qorxu hakim idi. Siz daha uşaq deyilsiniz. 16 yaşına çatmışsınız. Gərək hər şeydə ehtiyatlı olasınız. Hər adamla oturup durmaq olmaz. Hər istədiyin yerə gedə bilməzsən. Ata, narahat olma. İskəndərin anası da elə sənin kimi. Hər gün ona öyüd verir. O bizə öyüd eşitməyə gəlməyib. Gəlib yeni doğulmuş körpələri görsün. Fatma sağ əlini qabağa uzadıb, balıq kimi üzdürdü. Akvariumun qabağına getdi. Gəl, buradadılar. İskəndəri yanına çağırdı. Oy, necə sevimlidilər. Akvariumda dəli bir çılgınlıqla hara gəldi özünü vuran xırda balıqları görən kimi İskəndər heyrətini gizlətməyib səsini qaldırdı. Atama deyirəm, balığım kökəlib. Deyir, abala, ehtiyatlı ol. Hələ ehtiyatlı sözü ağzından çıxmışdı ki, dedim, akşi, balığın kökəlməsində mənim ehtiyatlılığım nəyə yarayar? Dedi, abala, ehtiyatlılığı qorxmaq, çəkinmək mənasında demirəm. Yəni, deyirəm, balığın doğacaq, ehtiyatlı ol ki, vaxtında xəbər tutasan, doğan kimi ayırasan, böyüklər balacaları yeməsinlər. Gülüşlərinin səsini eşidən anası əlindəki çay dəsgahını süfrəyə qoya-qoya danışmağa başladı. Sən gülürsən, amma biz elə bil tikan üstə oturmuşuq. Bu astılar, kəstilər adamda ürək qoymayıb. Bu, başı ilə qonşu həyətə işarə edib, bu day bizi şpiyon kimi anbağın güdür. Kim gəldi, kim getdi, kim nə danışdı, hamısını yığır. Bir bizi yox, bütün məhəlləni saxlayıb nəzarətində. Anası gedən kimi, boş ver, sən gəl bunlara bax. Fatma İskəndərə suyun üzərinə çıxıb tək tənha, sakitcə durmuş qara balığı göstərdi. Səməd behrənginin balığı. İskəndər barmağını balığa doğru aparanda, o, yad təhlükədən qorunmaq üçün çevik bir sıçrayışla suyun altına cumdu. O, tək idi. Hə, bir də eləsi dünyaya gəlməz. Mən balığı deyirəm. Onun qara balığı tək idi. Fatma qara balığın istiqamətində akvarium şüşəsinə barmağını sürtüb irəli apararaq dedi. Mən onu tənhalıqdan xilas etdim. Tənha və güclü. Güclü? Hə, güclü idi. İskəndər onun güclü olduğunu qəbul etmək çətindir. O xəyallarının dalınca üzürdü. Böyük dəryaya can atırdı. Onun üçün dərya azadlığın özü idi. Etiraz etməyə ixtiyarım var. Dərya ondan ötürü azadlığın özü deyildi. Qıza baxıb susur. De, de, dərya nədir? Dərya xəyallarını gerçəkləşdirə biləcəyi məkan idi. Əsas olan o buna inanırdı. Arzularının dalınca tərəddüdsüz inamla gedirdi. Ondakı sonsuz inam yetər ki, biz ona güclü deyək. Bəs əgər onun inamı onu böyük balığın qarnına salırsa, İskəndər səbirsizliklə Fatmanın izahını gözləyirdi. Həmin anda erkək balıqlardan biri suyun üzərinə hoppanıb, sürətlə akvariumun alt qatına baş vurdu. Özünü bütünlüklə yaşıl qəhvəyi yosunların arasında gizlətdi. Fatma qeyri-adi heyranlıqla balığı nəzərləri ilə izlədi. Sanki ilk dəfə idi balıqdakı anormal sıçrayışa tamaşa edirdi. Demək istəyirsən, böyük yolda udulursa,
Sən bunu bilmək istəyirdin? Hə, əlbəttə, onu bilmək istəyirdim. Buna yalnız tale deyə bilərik. Fatma bu qədər qısa cavab verdiyidə, İskəndər üstündən, bəlkə qismət. Hiss olunur, o insanın taleyini özündən kənardakı nağılvari qüvvələrə bağlayanların fikrini alın yazısından yüksəyə qalxıb, öz aqibətini yaradanlarla üz-üzə qoymağa cəhd edirdi. Yox, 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 qəti razılaşmıram. Əgər o qismətə boyun əyən olsaydı, o zaman lilli gölməçəyə sığıb, anası ilə rahat ömür yaşayardı. O qoxulanmış, suyu yağış yağandan yağana təzələnən göldə, amma görürsən ki, sığmır, qisməti ilə barışmır, imkanlarını aşır, gücü çatdıqca üzür. Bilirsən, onda sevdiyim nədir? Nədir? İskəndər təəccüb dolu sualına intizarla cavab gözlədi. Olanla razılaşmır, olandan artığını istəyir. İstəyir. Yox, tək istəmir. Can atır. Taleyi uğrunda savaşır. Bax, həyatdan artıq olan məhz budur. Nöqtə. İskəndər barmağını qabağa uzadıb, sanki havada nəyinsə düyməsini bastı. Nöqtə yox. Qız əlini qabağa uzatdı. Sanki silib təmizləyirmiş kimi, bir az əvvəl İskəndərin qoyduğu nöqtəni ləğv etdi. Yerinə, Nida, bəli, onun hərəkətləri bütün müəmmalara son qoyur, içində yetişdirdiyi qətiyyətlə. Olsun dostum, amma hər halda bu mübarizədə qalib gəlmək deyil. Böyüklərə yem olmaq qismətdən artığa sahib ola bilməməkdir. Bizsə taleyi ilə barışmayan bir canlı görmək istəyirik. İskəndər ciddi-ciddi akvariuma baxıb, bunlar nə vaxt nəhəng dəryaya yol alacaqlar? Bunlar mənim, mənimkilərdir. O, akvariumu qolları arasına alıb, gövdəsini onun üzərinə sərdi. Gərək həmişə gözümün qabağında olsunlar. Elə isə sən qara balığın özü yox, onun anası olursan. Oğlunu özü tanımadığı bir ünvana üzməkdən çəkindirən ana balıq. Allah kərim salona girib, al, sizə dərdim, yekə bir sarı heyvanı qızına uzadır. Urmiyənin ən yaxşı kəpək kimi yumşaq heyvası Binəy dövrdən bizim məhəllədə yetişib. Məhəlləmizin də heyvalıq adı burdan gəlir. Ata, deyilirdi. A qızım, ata, deyilirdi. Bu rejim gələnə qədər. İndi Molla Hatəm məhəlləsi deyilir. Kəs az, eşidər. Ardından mülayim səslə, abala, buraxın o balıqları. Mədrəsədən gəlmişsiz. Ac susuz durmayın. Gəlin, yemək yiyin. Hər üçü yemək masasına yaxınlaşanda qəfildən Fatma çığırdı. Oy, akvariuma doğru gedir. Onları da masaya gətirirsən, İskəndər gülür. Gərək əvvəl onları yemləyəm. Fatma balıq yemini açanda oğlan yemə diqqətlə baxdı. Bu nə qəribə görünür. Tap görüm nədir? O, başını yemə doğru əyib diqqətlə baxır. Qara böcək. Tapmadın. Fatma bir barmağı ilə yemi qarışdıranda yatmış canlılar hərəkətə gəlib tərpənirlər. Mağazadan hazır almışsan? Fatma başı ilə etiraz edir. Abala, yemək soyudu. Gəlin day. Allah kərim kasadakı küftəbozbaşı qabağına çəkib, içinə çörək doğramağa başladı. Soxulcan. Soxulcan? Hə, həyətdən yığdım.
İskender qıza baxa-baxa, balığı qarmağa keçirən ən güclü yem və həm də balığın ən ləzzətlə yediyi yem onun fikrini tamamladı. Canlıları qarınları tələyə salır. İskender Fatmanın ciddiyyətlə lezvalayıb akvariuma səptiyi xırda ət tikələri üstündə bir-birinin ağzından yem qapan xırda varlıqlara baxıb fikrə getdi. Öhö, öhö. Evin bayır qapısından öskürək eşidiləndə Fatma və Allahkərim kişi vahimə içində bir-birlərinə baxdılar. İskəndər isə Bozbaşda qara noxudu yemək adama uğur gətirir deyirlər. Kasadan çıxartdığı qara noxudu qaşığında qaldırıb onlara göstərəndə cəfəngiyatdır. Elə deyirlər. Doğru olsaydı, İranda bütün kəndlilər xoşbəxt olardı. Çünki kəndlərdə noxud becərməyən yoxdur. Allah kərim sağ əlini qaldırıb qulağının dibinə qoydu. Kəsin didiş məni. Görəyib nə səsdir. Həyat qapısından öskürək səsini qulağı alan qız təşviş içində əl atıb yemək kasasını masadan qapdı. Nə olub? Tez ol, yeməyini götür, qaçdıq. Fatma öz yeməyini götürüb oğlanın da onun dalınca gəlməsinə işarə etdi. Nə olub, qız? Yağın var? Elə bir şeydi. Fatma əlində kasa dimdik durmuş oğlana, bu da bizim yaşıl noxuddur. Qapıya yan alan addım səslərinə doğru işarə edir. Hər ikisi qaçıb Fatmanın otağına girdi. Qapını arxadan qapadıqları an, kör mollanın Yezidin bayrağı kimi əmmaməli yekə başı salonun qapısında göründü. Ağey Allah kərim, qonaq istəmirsən? Niyə istəmərəm? Qonaq evin yaraşığıdır. Buyur, ağa. Allah kərim əlindəki tikəni masaya buraxıb ayağa qalxdı. Durma, durma. Süfrədən yarımçıq durmaq günahdır. Məni bais etmə günaha batım. Buyur, ağa. Otur, çörək kəs. Allah kərim molla Hatəmə süfrə başında oturmaq üçün yer göstərəndə o masadakı kəsilmiş tikələrə barmağını uzadıb bura kiminsə yeridir. Hə, hə, Səkinə xanım əyləşmişdi. Getdi sizə yemək çəksin. Molla gah Fatmanın, gah da İskəndərin yerinə çəkilib, nizamlamağa macal tapmadıqları stollarına göz atdı. Səkinə çadranı başına atıb yaşmaqlandı. Adəti üzrə o, evdə yalnız alnını çəkərdi. Lakin mollanın gəlməsi onu bütün tüklərini gizlətməyə məcbur etdi. Bu an içəri otaqdan döşəməyə dəmir qaşıq düşüb cingildədi. Uşaqlar evdədir? Yox, baba, kimsə yoxdur, özümüzük. Gəl otur, ağa. Allah kərim başa düşdü ki, molla içəridəki səsə duyuq düşüb. Səkinə, pişik oraları qatıb qatışdırdığı yenə. Arvad ayağa durub, içəri otaqdan pişik qovurmuş kimi səsküy çıxaranda, Hatəm molla arvadın dalınca otağa sarı boylandı. Lakin arvad arxasınca qapını bağladı. Mən axı bayaq qızı gördüm, yanında da kimsə vardı. Hə, dostu idi, çıxdılar bazar dükana. İndiki cavanlar belədilər də. Gərək gündə bir şey alalar. Zamanə çox dəyişib, Hatəm. Sağ olsun imamımız bu inqilabı edib. Bolluq yaratdı ölkədə. Gənclər firavan yaşayır. Allah kərim boğazında qalmış tikəsini udmaqdan ötürü bir-iki qurtum su içdi. Arvadı isə salonda taxtın üzərinə atılmış iki çadranı əlinə alıb
mətbəxə, oradansa yan otağa girdi. Pişik içərini yenə qarışdırdı. Molla Hatəm Fatmanın otağından gələn gürültüyə işarə edəndə evə sıçan daraşıb, ona görə pişik əl çəkmir. Səkinə qızının və İskəndərin evin dal pəncərəsindən özlərini bağa salarkən çıxartdıqları gürültünün həqiqi mənasını molla anlamasın deyə yalan uydurmağa məcbur oldu. Fatma məktəbdən çıxıb birbaşa Səriyə müəlliməklə yollandığından evə gec gələcəyi ilə bağlı onlara xəbər verə bilmədi. Lakin valideynləri və qardaşı artıq bilirdilər ki, qızın gedib gəldiyi yer məktəbdən savayı ana dilini öyrənmək üçün getdiyi gizli türk dili dərnəyidir. Başlamalıyıq, vaxt keçir, Səriyə müəllimə qol saatına baxıb qərar verdi. Xanım Səriyə, hamı gəlmədi axı. Yadulla adlı dərnək üzvü əlindəki dəftərinə baxa-baxa dedikdə, kim qalıb? O, oturan və kitab dolabından oxumaq üçün kitab seçənlərə ani göz atdı. Gəlməyənə Fatma cavab dedir. Hər kəs pıqqa-pıqla gülüşdü. Məlumdur ki, İskəndərlə Fatmanın daim bir gəlib getmələrinə işarə edirdi. O da indilərdə gəlib çıxar. Qırmızılara baş vurmamış, buranı ziyarət etməz. Fatma İskəndərin kölgəsini qırmaçlamağa imkan tapdı. Onun solçularla görüşməsinə daim etirazını bildirmiş. Oğlansa solçuların qorxulu olmayıb, yalnız molla hakimiyyətinin əleyhinə iş aparmaları qənaətində idi. Ən yaxşı halda solçular içində adam dərdini ana dilində deyə bilir, deyə oğlan özünə bəraət qazandırmışdı. Xanım Səriyə, biz başlayaq. İskəndərə mən dəftərimi verərəm. Dərsi özü köçürər. Tamam, başlayaq. Tapşırıq nə idi? Səriyə müəllimə öz qeydlərinə baxıb, aha, bugün hər kəs ana dilində bir şeir deyəcək. Kimdən başlayaq? Fatma əlini qaldırıb, mən heç yerdə çap olunmamış bir şeir bilirəm. İzin versəydiniz, elə birinci mən başlardım. Səriyə müəllimə əlinin hərəkəti ilə qıza başlamaq işarəsi verdi. Sara, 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 səni tanrı, gedə-gedə dala baxma, göz yaşımı görmə barı, yadındadır, axşam idi, günəş nurun dəryaçaya day salmırdı, qızıl gülü məndən alıb, sancaqlayıb sinən üstə bəndə saldın, soruşdum ki, nədir dərdin, mənə baxıb dodaq büzdün, bax, onda sən ümidimi kökdən üzdün. Özün getdin, məhəbbəti rüsvay etdin. Heyv Sara, mənim qanlı qızıl gülüm, məhəbbətsiz bir qəlb üstə solacaqdır. Sən getsən də uzaqlara, təkcə o gül məni yada salacaqdır. Şeir kimindir? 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 Desən, yerbəyirdən şeirin müəllifini soruşanda Fatma, mən məhəbbət yolunda can qoymaq üçün yaranmışam. Deyən kimdir? Səriyə müəllimə, Əlirza Nəbdil Oqtay. Belədir, solçuların yeli sənə də dəyib, müəllimə gülümsədi. Yox, baba, mən solçu filan güdmərəm, qız qətiyyətlə etirazını bildirdi. Solçuların olmasa da, İskəndər sənə manifestdən filandan yoluxdurub. Mən cəmi bir dəfə orada oldum, onda da yarımçıq çıxdım. O şeiri mən də istəyirəm, Yadulla əlini uzadıb, Fatmadan dəftər istədi. Mən də,
Digər bir tələbə də qıza doğru əlini uzadanda, yaxşısı budur belə edək, Fatma aramla şeiri oxusun, siz də yazın. Qəfildən bayırdan şaqqıltı eşidildi, Səriyə sakit olun işarəsi verdi. Yəqin gələn İskəndərdir, Fatma asta səslə dilləndi, lakin bir daha səs duyulmadıqda, Davam edək, ehtimal yenə pişikdir. Məccərdən tullanıb, onun şakəridir. Fatma uca səslə şeiri diktə edir, tələbələrsə aramla yazırdılar. Mənə baxıb dodaq büzdün. Qəfildən qapı təpiklə açılanda, Altı nəfər üzü maskalı, qara paltarlı, təpədən dırnağa qədər silahlanmış ehtilat nümayəndələri gözlənilmədən özlərini otağa attılar. Məlumdur ki, gizli ana dili dərnəyinin bütün üzvləri növbəti bayquş əməliyyatının gecə şikarına çevrildilər. Bayquş yalnız gecə qaranlığında ova çıxdığından Molla rejiminin Bəsici və ehtilat qrupunun millətçiləri gecələr dənləmələrinə öz aralarında bayquş əməliyyatı adını vermişdilər. Səriyyə müəlliməyə vurulan ittihamlardan yalnız biri yetərdi onu edam etməyə. Amma ürəyi soyumayan Hizbullah ona bir neçə qat ölüm hökmü verməkdən ötürü Əməllərində cinayət gördülər. Dövlət çevrilişinə cəhd etmə. Hizbullah lüğətində bunu bir başqa cür adlandırırdılar. İmamın üzünə ağ olma və ya inqilabın böyük qələbəsini gözü götürməmək. Təbii ki, ən ağır günah kimi cəzası edam idi. Separatçılıq, İranı bölmək cəhdi, dövlətə xəyanət. Buna dəlil olaraq axtarış zamanı Quzey Azərbaycanda çap olunmuş kiril əlifbası ilə yazılmış ana dili dərsliyini ələ keçirmələri idi. Evi əxlaqsızlıq yuvasına çevirməklə daha bir ittihamı qulağı eşidər eşitməz, Səriyyə müəllimənin dizləri qatlanıb döşəməyə dirəndi. Son ittihamın cəzası Daşqalaqla bitməsəydi, yaxşıydı. Fatmanın hələ də evə gəlib çıxmaması, Allah kərim kişini təşvişə saldığından, o evdə rahatlıq tapmayıb, həyət qapısının kandarında durub yola boylandı. Onu darvaza önündə görən qonşusu Hatəm ağa, əl ağacından tuta-tuta onun yanını kəstirdi. O, əlini gözünün üstünə günlük tutub, Ağa, gələn qızın deyilmi? Maşallah, ağa, gözün bu qədər uzağı seçirmi? Gələn adam olunca seçir. Allah kərimsə öz özlüyündə, özgənin qız gəlini olarsa seçər, dedi. Ürəyində kör mollaya qəzəbini gizlədərək, Xeyr ola, abala, Hatəm molla, Uşağı görən kimi sorğu-suala tutdu. Gecənin bu vədəsində özgə qapı gəzirsən. Özgə niyə olur? Allah kərim uşağın pərt olmasına dözümsüzlük nümayiş etdirəndə uşaq da Allah kərim uşağın pərt olmasına dözümsüzlük nümayiş etdirəndə uşaq da özünün müdafiəyə hazır olduğunu büruzə verdi. Əmi evi özgə yer olmaz, molla ağa. Gələn İskəndərin kiçik qardaşı Mahmud idi. Onun sir sifətindəki tutqunluqdan hiss olunurdu ki, nə isə xoşa gəlməz hadisə baş verib. Anam sizə qatıq göndərdi, amma rica etdi, qabı boşaldıb verəsiniz. Uşaq Allah kərim kişiyə nəsə anlatmağa çalışırmış kimi himcim etməyə başladı. Təbii ki, kör mollanın yanında demək istəmədiyi, Hər hansı bir sirrin olduğunu halından anlamaq olurdu. Hatəm Molla başını qaba doğru uzadıb,
O nədir, ağayı Allah kərim? Qatıqdır, ağa, qatıq. Buy, deməzsən inandım. Qara qatıq olur məyər? Molla Hatəminin tək gözlü olduğu məlumdur. Tərs kimi qatıq qabı onun görməyən gözü tərəfdə durduğundan qabın içini aydın seçə bilmirdi. Yox, ağa, ağ olur, amma yanmış çöp düşən yer qaradır. Hə, adətə görə axşamüstü ta sabah səhərə qədər əgər kimsə kimsəyə ağartı verərdisə, üzərinə qara rəngdə nəsə atmalıydı. Bu, ya azca kömür parası, qara lent, ən çox da yanmış kibrit olardı. İndi qatığın üzərində bir neçə yanmış kibrit dururdu. Kibritin çoxluğu ilk növbədə Allah kərimə bəd bir hadisənin baş verdiyinə işarə idi. Əmi, anam dedi, qabı qaytarsa yaxşı olar. Bununla uşaq tələsdiyini bəyan etdi. Gəl evə, boşaldım, verim. Uşaq Allah kərimin arxasınca həyətə girdikdə, mollanın onların ardınca gəlib gəlmədiyini gözdən qoymayaraq, evin bayır qapısına sökənib, tez-tez danışmağa başladı. Əmi, İskəndər dedi sizə çatdırım. Ana dili dərnəyindən Fatmanı apardılar. Allah kərim süsləyib kətilə oturdu. Evimiz yıxıldı. Səriyə müəllimə və bir neçə milli fəal hamısı bir yerdə olublar. Dedi, ehtimal gəlib evi axtaracaqlar. Gecikmədən Fatmanın kitab dəftərini zirzəmidə ya bağda gizlətsin. Uşaq mətbəxə keçib qatığı oradakı qazanlardan birinə boşaldıb, ləngiməyim. Gözlə, atası Fatmanın otağına girib, cəld çıxanda əlində bir bağlama kitab və qəzet geri dönüb, yüyür evin dalında yer təndiri var, at ora, qapağını bağla. Uşağın getməyi ilə gəlməyi bir oldu. Bağlamanı qucağına sıxıb, geri dönmüşdü. Əmi, molla çəpərdən baxırdı. Gir zirzəmiyə, orada köhnə mis qazan var. Tap, qoy içinə. Uşaq geri dönəndə, inanmıram dəftər kitabın orada olduğu mollanın ağlına gəlsin. İnanmıram təhlükəni bu qədər asan sovuşduraq. Gözünə qaranlıq çökmüş Allah kərim, süsləyib, halsız durmuşdu. Zindan maşını milli parkın içindən sürüb keçəndə, 8 ildən sonra ilk dəfə Fatma 10 yaşına gördüyü canlı edam səhnəsinin yerinə diqqətlə baxdı. Maşın oradan uzaqlaşdıqca, qız boynunu uzadıb dar ağacın durduğu nöqtəni axtarırdı. Baxmayaraq ki, qulaqlarına yenə Allahu Əkbər nidaları çatırdı. Amma gözünə nə dar ağacı, nə də havada çabalayıb silkələnən adam dəymirdi. Amma qəribədir, dar ağacındakı adamın, edam edənlərin üzərinə çilədiyi sidiyin kəskin iyini burnunda hiss edirdi.